sözünə mən necə inanım? Deyirsən ki, özümü sübut eləmək istəyirəm. Bax, burada oturanlar o sübuta inanırmı? Ki o özünü sübut eləmək istəyən birinci bunu çıxardır, tullayar qırağa ki, mənəm. Gəlmişəm, davam budur, sözüm budur, deyəcəyim budur. Elə deyil, elə deyil. Yəni insan birinci bunu eləyər. Özünü sübut eləməkdən ötürü Türkan, birinci sənin üzündəki üzündə olmamalıdır. Mən məcbur eləmirəm ha. Əsla. Təklif var, israr yoxdur. Yəni özünü sübut eləmək istəyən insan maskada oturmur. Mən özümü belə necə sübut eləyə bilərəm insanlara? Zahar bəy, olar mən Türkan xanıma bir sual verim? Buyurun. Türkan xanım, həmin maskanı özünüzə öz ətrafınıza, qohumlarınıza görə taxmısınız, yoxsa sizi tanımayan insanlara görə? Fərc olaraq Teymur gələndən sonra açacağam mən bu maskanı. Teymur gələcəkmi? İş orasındadır. Teymur gələcəkmi? Mən sizə güvənirəm ki, siz gətirəcəksiniz. Ay bacım, mən şey, evakuator xidmətində işləmirəm. Mən gedim, mindirim maşının dalına götürüm, gəlim 160 xidməti də öyləyə bu. Teymuru mən nətər gətirim? Teymurla gələ bir söhbət eləyək, danışaq, nəsə deyək, nişalə idi Mingəçevirdən zorunu deyək, gülür, Nicatə bax, gülür orada. Yəni, bir zülümlə dartdıq, gətirdik, gəldi, burada da bizə, burada, nə deyək, hüquqdan dərs keçib gedirdi. Yəni, söhbət ondan getmirik. Yəni, axır əvvəl gəlməlidir də. A, qızım, çıxar da onu başından. Açıq meydanda o günə. Gəlməlidir, bu çıxar... Zahar müəllim, çox sağ olun, minnətdarım, həqiqətən, valla. Niyə? Gəlməyinə görə. Yəni, kimlərin üzünün niyə açılmamasının xarakterlərini bildiyimə görə bilirəm ki, niyə üzünü açılmasını istəmir kimlər? Zahar bəy, DNT analizi Teymur gəlmədən ola bilər, yox. Teymur gəlmədən o üç-künç məktublarla uşaqlar dünyaya gəlmədiyi kimi, Teymur özü olmadan da DNT analizi ola bilər. Ona görə də o gəlməlidir. Gəlməlidir o zaman, nətər gəlsin Teymur? Ay xanım, Teymur bilməli deyil ki, məni kimdə ora çağıran? Zahar bəy, mən o dediyi bu oğlanı mən tanıyıram. Maskada mən tanımır Teymur. Mən tanıyıram. Mənə deyirsən ki, Teymurun üzü açıq şəklin ver. Bu nə bilsin, hansı Teymurdu, hansı Türkan? Dalda da bayaq söhbət eləyəndə dedin. Mən ağzı, söz saxlaya bilmirəm, ona görə məni bağışlasın. O dediyi adamı mən tanıyıram. Gəncədən. Haradan? Gəncədən. Gəncəlidir o? Bəli. Bəli, mən Qabaq Abbas Sədqə səbəsi mikrorayonda yaşamışıq, 4-cü mikrorayonda. Abbas Sədq küçə getmir? Yox, küçə döy mikrorayondur, yəni binalardır da. 25 il orada yaşamışam, Qabaq. O oğlanda məhlələr bəli xoflu deyirlər, bizdə o tərəfdə olurdu, taksi şoförü eləyirdi. Bəli. Bəli, mən tanıdım oğlanı. Gəncədə, bəli, tanıdım. Evlərinin yerini bilirsən? Mən də bilirəm də. Sən bilirsən? Bilir, bilir. İndi mən bilmirəm, mən oradan çoxdan köçmüşəm. Ay qızım, sən o bir maskanı çıxar, Teymurun atası anası bilir, sən onunla bərabərsən. Anası rəhmətə gedi və atası bilir, bəli, əlbəttə ki, 10 ildir, bütün hamı bilir. Bir evdə yaşamısınız 10 il? Kirələrdə qalmışım. Niyə kirələrdə, evi yox idi Teymurun? Yox, elə bil ki, qardaşın adınadır ev. Aha. Mənim də evim hazır deyildi, atamdan qalan bir ev var mənə. Bəs Teymur yazıq, bədbəxt oğlu, indi özü burada yoxdur, Allahı buradadır. Teymur yazıq bədbəxt oğlu, çönüb mənə deməz ki, ay Zahar, bax bu iki uşağın ikisi də laf tutaq ki, mənimkidir, mən qəbul eləyirəm. Bu niyə gedib mənim acığıma kimdənsə rəsmi nikaha girib başqa adamla? Atası olmayan adamla necə gedib rəsmi nikaha girib? Mən ona demişdim ki, mən nikaha girəcəm. Niyə gəlmədi? Kimdən nikaha girəsən? Zamiqlə. Niyə? Ramiq əlində şey idi, nədir, belə silah idi, gəlməsən bunu eləyəcəm, gəlməsən bunu eləyəcəm, elə şey olur, ay Türkan, həyatınla niyə oyun oynayırsan sən? Ya bir qardaş kimi deyirəm, ey sənə? Yəni, mən bilmək istəyirdim də ki, o insan məni istəyir, yoxsa yox. Mən ona dedim ki... Bilmirəm, müşahidə edirəm, dostlarımıza sual verirəm. Necə yanı? Mən başa düşmürəm. Ailə qur, o insandan boşan, bildiyim qədər qısa bir məlumat almağa çalışdım. Mən deyim də, bu adam bir adamdan 10 ildir bərabərdir. İki övladı olduğunu söylüyür həmin insandan. Həmin insana deyib ki, mən nikaha girəcəm, girmək istəyirəm. O adam nikaha almayıb, atalıq verməyib. Elə də elə deyil. Yox, yaşam düşmür. Necə yəni yazmış? Onada 2015 yaşında hər ikidir. Hər iki uşaq həmin oğlandandır. Yox, indi həmin o adama Teymura məsul, Teymur dadır. Bəli, bəli. Teymur, bəs 15 yaşında bir... Türkan, sənin hər iki uşağın o oğlandandır. Bəli, Teymurdan. Yaxşı, yaxşı, Teymur adlı şəxsdəndir. İndi məsələ o deyil. Birinci uşağın neçə yaşı var? Prosto mənə maraqlıdır, gətirir. Birinci Nə? 6. Birinci uşağı 18 yaşında dünyaya gəlib. 17. 17 yaşında dünyaya gəlib. Bəs ikinci uşağı neçə yaşında dünyaya gəlib? 10 aylıqdır o.
Uşaq 10 aylıqdır. O da Teymurdandır. Bəli. Teymur təzə. Onda belə çıxır ki, anlamadım sən. Teymurla 10 ay 1 il bundan əvvəl yenidən ünsiyyətin olubdu. Bir yerdə olublar da belə söyləyir. Ay adam 10 ildir bir yerdədilər bu adamlar. İndi onlandı. Bəli. Ailə kimi deyirlər də. Bugün burada, sabah orada, get, gəl, o gedir, gəlir. Rəsmiyyət yoxdur. Yəni rəsmiyyət yoxdur. Sadəcə olaraq məsələ nə yerdədir? İndi ortaya bir dənə də taksi şoförü çıxıb. Aha. Adı nədir? Zamiq. Nə? Zamiq. Aha. Bu adam gedib Zamiqlə rəsmi nikaha düşüb Teymurun acığına. Niyə? Bilmirəm. Teymura dedim ki, gəlirsən evə, dedi ki, gəlmirəm. Dedim mən zaksa düşürəm. İnanmadı. Mən də dedim ki, getdim düşdüm zaksa. Acıqla zaksa düşmürlər. Acıqla nikaha düşmürlər. Keçən mən üzr istəyirəm. Keçən nə olar? Gəl həm söhbətimizin maskasını çıxardaq. Zaur bəy. Həm də üzündəki maskanı çıxardaq. Xahiş edirəm. Söhbətin maskası yoxdur Zaur bəy. Çox qeyri-ciddi söhbətdir. Mənə mən ürkən acıqla düşdü. Bəs digər bəy? O da ki, həlləmiş adamdır. Salam mələkim, mənə nikaha düşmək istəyirsən, hər şey. Gəl filankasına düşmək istəyirsən. Belə şey olmur axı, Türkiyə. Belə şey olmur, mən bir dənə söz deyə bilərəm. Axı, insan, yox, burada hamımız ağıllı başlı adamlar. Adam başa düşsən, anam, əziz, deyir, amma harbə betər. Ay, müdafiəçisi, ay, vəkilim. Yəni, bir insan bilə-bilə ki, mən rəsmi nikaha girsəm, bu qədər öhdəliklər düşür çeynimə. Bunun mal bölgüsü var, bunun övlad məsələsi var, bunun nəyi, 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 nəyi var, bütün bu var. Nəyi, nəyi məsəlçin, bu qız yalan danışır. Nəyi, nəyi də, nəyi. O nəyinə sizə sual verəcək, indi mən ilk dəfəyəm, 2-3 gündür sizin mövzunuzdur. Amma. Küçüdən keçən insana kim, hansı qadın tuta bilər ki, gəl məndən nigaha girsin? Vaxt ya da ki, o niyə nigaha girsin? Vaxt verin mənə. Ya da həmin adam niyə nigaha girsin? Vaxt verək sizə, danışın da, qoymuruq sizə danışmağa. Qoyun deyimi. Siz bu dedin milyonlar önündə qeyri-ciddi görsənirsiniz. Küçüdən keçən bir kişi tuta. Türkan xanım, Türkan xanım. Gəl məndən nigaha daxil ol, bu nə deməkdir? Sən iki uşaq anasısan. İki uşaq anasısan, ey sən? Türkan xanım. Səndən sonra kimi tanımaq istəmişsən? Türkan xanım. Kimi tanımaq istəyirsiniz? Eşidə tanımaq istəmirəm. Şəhərdə tanımaq istəmirsiniz. Şəhərdə tanımaq istəmirsiniz. Əzizim, bax bu studiyaya gələndə artıq hər kəs öz həyatını ictimailəşdirir. Şəfa da. Özümü doğrultmadan bu maskanı çıxartmayacağım. Sən özünə əminsənsən, maskasız oturmalısan. Bütün mövzun burada açılsın, Teymur gəlsin. Sən yalanlarla dolusan ki, o maskanı açmırsan. Bu birinci, ikincisi də ki, Zahir müəllim. Zahir müəllim, mən bir söz deyim ona. O taksi, bəlkə deyə markasın, bəlkə elə o yangodandır. Götürüb aparıb onu. Ceyran xanım, gəlin. Yango səni yaman yandırır. Hər bir halda. Siz... Ya insan canın götürüb bura gəlin. Hər şey bu qədər ucuzlaşdırmayaq. Hər şey bu qədər ucuzlaşdırmayaq. Baxın, heç kim ot deyil, yerdən çıxmayıb. Türkan birincisi özünə əmin olmasaydı bu studiyaya gəlməzdi ki, deyil. Mən də onu deyirəm ki, bizim adımızı tutub bura gəlib. Əslində, maskanı ondan bağlamıram. Niyə? Çünki sən bilirsən ki, Teymur gələcək, Teymur gələndə Türkanla Teymur ikisi də ana və ata olaraq, yəni namizəd olaraq da belə deyək, analiz verməyə bəli. İkiniz getməlisiniz. Bəli. Və sən də bilirsən ki, o DNT kağızının içərisinə nə yazılsa, Zahir Baxşəliyev, sən gəlib burada 50 dənə dona gir, bunu burada oxuyacaq. Bəli. Mümkün deyil oxumayan. Yəni mən ona bağlamıram ki, Türkan suçludur deyə üzüm bağlayıbdır. Çünki DNT-ni Türkan istəyir. Teymur istəmir ki. İkinci uşağı Teymur istəyir. Nə istəyir? Teymur istəyir. Teymur istəyir də. Deyir mənim deyil. Teymur ki, nətər istəyir. Deyir, şey olsun. Türkan, ikinci uşaqla bağlı da yanıta istəyirsin. Teymur istəyir, özü gəlsin də bu studiya. İkisi də deyir, mənim deyil, aliment ödəməsin deyir. Xanım, siz mən niyə başa düşmürsünüz? Aliment ödəməsin. Doğru dürüst bir mikrofonu alıb bir danışsın. Yox, Teymur çox yaxşı bilir ki, DNT analizini. Danış. Mənə maraqlıdır. Sən bu dəqiqə. Xanım bəyəxlarım otelbə dedi ki, mən dedi qoymurlar mövzunu tam başa çatdırım, sonra deyir. Türkan, sən indi aliment alırsan. Birinci uşağa hə. Birinci uşağa görə Teymurdan aliment alırsan. Bəli. İkinci uşağın kimdəndir? O da onlandır. O da Teymurun uşağıdır. Amma Teymur deyir ki, bu məndən deyil. Bəli, ödəməsin deyə. Bax, mən sizi izləyirəm, siz haqlı danışırsınız bu mövzularda.
Bu deyir ki, ikinci uşaq mənim deyil ki, ad verməsin. Uşağın İndi mənə qulaq as, ay Türkan. Sənin uşağının, ikinci uşağının doğum haqqında şəhadətnaməsində yazılıb ki, Zamiq qızı. Bəli, mən də onu düzəltməyə gəlmişəm bura. Aa, bu başqa məsələ. İndi bu da deyir ki, qardaş, ora Zamiq qızı yazılmayıb, dədəsi Zamiqdir. Geçsin o dəsi. Yo, özü yaxşı bilir, onda heç uşağım üzr istəyirəm, bətnimdə deyil də axı. O ona görə demir. Mən Zamiqlə zaksa düşdüyümə görə demir ki, mənim deyil. Hə. Sadəcə olaraq aliment ödəməsin deyə deyir. Deyir ki, mən ad verəcəm, sən gedib aliment kəsdirəcəksən. Birinci uşağa deyir nə tər kəsdirdin, ikinciyə də gedib kəsdirəcəksən. Mən fikirdi, hüquq baxımından əgər doğum haqqında şahidə. Bəs mən onda Teymur nətər? Mən Teymuru hardan tapım indi mən? Mən də istəyirəm ki, sən ad verəsən. Kimdirsə o ödəməli alimenti. Başa düşürəm, axı bu bir adamdan aliment onda sən onda mən sənə bir şey deyim. Həqiqəti sual verib deyim. Uşağın atası kimdir? Teymur. Teymur. Bəli. Opsi oğlanı hardan tanıyırsan? O taksi şoförü idi. Burada 100 dənə qadın var. Hər birində çıxsın çölə taksi şoförünü saxlasın. Gəl məndən nikaha gedək. Kim gedəcək? Münasibət olub da. Münasibətimiz var. Münasibətlər. Amma ər arvad münasibətləri olmayıb. Onda Teymurun şübhəsini, Teymurun şübhəsini və Teymurun hal-hazırki mövqeyi Yəni Teymuru niyə qınaya bilmirəm nə mənada? Teymuru həm də nə mənada qınaya bilmirəm? Hə, Aysa. Yəni sənin bu rəsmi nigaha girmək söhbətin Teymuru şübhələ. Ona görə deyil, rəsmi nigaha nə vaxtdan girmişdir? Nə vaxt sonra ondan sonra gəldi. Bax tarixini deyin də nə vaxt gəldi? Tarixini indi sənətə baxıb deyəcəm bilmirəm, yadında qalmışdı. Mən siz başa düşmürsüz ey məni. Ay Allahsa ay xanım, zaksa düşüb, mən zaksım var idi. Ay bacı, sən maskanı çıxart, bir danışaq da, nədir axı, nə haydi? Teymur gələndən sonra mən Türkanla 2 dəqiqə danışa bilərəm. Dədəbə, deyir Teymur gələn. Mən Türkanla 2 dəqiqə danışa bilərəm. Mən Türkanla 2 dəqiqə danışmaq istəyirəm, xahiş edirəm. Mən xahiş edirəm, icazə olar. Nə? Türkanla 2 dəqiqə danışım, icazə verir. Keçin, rejissor otağına. Gəl. Hə? Rəsmi nigaha girdiyi tarixi bilə bilmir. Hələ də baxıb demək necə olur? Sən bilmirsən evləndiyin tarix nə vaxtdır? Deməli ki, bunlarda nəsə başqa bir məsələdir də. Yo, burada nəsə qarışıq bir məsələ var. Mən hələ də ora gedib çıxa bilmirəm ki, burada nə var. Yəni... Hə? Yo, nəsə var, Ceyra xala, nəsə var. Var, amma tuta bilmirəm hələ, hardan yapışma. Düzün açıqlamır axı, sizə dəqiq nədir, nə dəyil onu desə, köməklik olar. Yo, deyir ki, bu adamla 10 illi münasibətim var. Nigaha girdiyim adamla da neçə vaxtı tanıyıram. Onu demir, çünki nigaha... Yəni, neçə vaxtı tanıyırsansa, Zamiq adında oğlanda ondan da rəsmi nigaha giribdir. Bu Teymur əlbəttə ki, ona inanmaz. Yəni, Teymur ola-ola sən başqasından zaksa necə girə bilərsən? Acığına. Yox, mənə hələ bunu başa düşdük. Və Zamiq niyə girib rəsmini gəlir? Tutak ki, acıq eləyirdi. Zamiqə nə olur? Zamiqə nə olur? Onlar mən bir söz deyim. Biz tərəfdə belə deyim. Sən oğlanı görmüsən? Bəli, mən onu, o məndən yaşda balacadı. Balacadı, amma mən... Bir dənə zala göstərin şəkilinə baxın. Efirə verməyin. Bir dənə zala göstərin. Şəkili zala verin, mən baxım. Hamı baxsın burada. Efirə verməyəcəyik hələ ki. Hə, budur. Tanıyıram, bəli. Budur. Hə. Dəqiq. Bu Teymurdur, Zamiqdir. Onun... Bu Zamiqdir. Zamiqdir bu. Onda sən Teymuru yaxşı tanıyırsan. Teymuru yox, taksici Zamiqi tanıyırsan. Bu Zamiqdir. Bu Zamiq olmalıdır, bəli. Bəs siz Teymuru tanıyırsınız? Zamiqi də tanıyırsan. Yox, mən taksici şoförünü tanıyırım. Şəkilin bu Zamiqdir. Bu Teymur olmamalıdır bu. Bu Zamiqdir. Bu Teymurdur. Teymurdur? Adını, mən adını qarışdırıram da bunu tanıyıram, bəli, bax bunu tanıyıram. Bu Teymurdur. Teymurdur, Gəncədən olan oğlandır. Bəli, bəli, Xuluflu'da yaşayırdılar. Xuluflu'da yaşayan oğlandır. Onun nəyini bilirsən, nələrini bilirsən? Mən oradan çıxanda bu balaca bir oğlan idi. Elə də mənim 50 yaşım var, onda haradasa da olar da belə. 35 saat var belə. Teymurun. Gətir ekrana bir də şəkilə baxın. Kamaz şoförü var orada. 38-39 yaşlar. Ya Teymur, bizi eşidirsənsə, Teymurun bir doğmaları, yaxınları varsa, bizi eşidirsə, gəlsin bir can qutaranlıq olsun, bu analizi versin, bitirsin bu məsələni. Hətta razı olsanız, mən Gəncəyə də gələrəm, Gəncədə referansımız var, biz orada da DNT analizini verə bilərik. Bu kimdir? Bu Nemətdir.
Ay maşallah. Nimet kimdir? Nimet bunu birinci götürüp kaçandı. 14 yaşında. Kızı. Ha. 14-15'e de bu... 14 yaşında götürüp kaçırdı. Kızın maması gedib dava şüven salıb orada, qırğın salıb orada ki, mənim kızımı dala qaytarmasanız sizi tutturacağım. Bunlar da ər-arvad münasibəti olandan sonra kızı qaytırıb qoyub atasının evine ki, gəlib sənə aparacağım bu kızı. Ve gelmeyip dalınca. Mən də deyirəm ki, bunun anası nətər fikirləşib ki, mənim kızımı qaytar, deməli kızının qaytarılmağı, şərəfinin, ləyaqətinin qaytarılmağından daha önəmlidir. Bəs kızının axı həyatı da məhv oldu, 14 yaşında bir uşağın həyatı məhv oldu axı. Bəs sən niyə polisə getmədin? Deməli evimdə gəlsin otursun, bu mal deyil, şeydir də, evimə qayıtdı. Amma kızının həyatının alt üst olması. Bəs gəlindik? Bəs mən də onu deyirəm də, yəni gəlin olması, qızının gəlin olması, amma sənin üçün, sən polisə niyə getmədin, onun anası niyə polisə getmədi ki, mənə maraqlıdır ki, gedib yapışardı polisin yaxasını, qardaş tut gətirir, mənim qızımın evə gəlməyə məvacib deyil. 14 yaşında qaçırdı, toy eləyiblər ona, 15 yaşında da Teymur qaçırdı. Yox, sonra qayıdıb gələndən sonra bu gedib özü könüllü Teymurla gedibdi, 15 yaşında. Kızın anası da, bunun anası da, yani Türkan'ın maması da başka bir atasından ayrılıp başka bir kişinin resmi evlidir. O evliliğe göre de deyir ki, güya ki bu evde istemirmiş bu kızı ki, çıx get, Gəncəyə get, Gəncəyə get, Gəncəyə get. Bir, bəs bir... istemirdi, elə birinci dəfədə nərə getmişdi, bir də təzdən niyə qaytarırdı ki, madem istemirdisə bu özü. Hə də yani ki, bilmirəm. 14 birinci yaşında gedib də evlənir. Neymət idi, deyir, bax o evlilik nikahın şəkili verin ekrana, nikah şəkilini. Bu bir dəfə evlənib də, bu nikah kız 14 şəkilini. Yaşında oğlan sevdiyi oğlandan qaçıb. Toy şəklini, famil, toy deyil. Bu sevdiyi oğlandan qaçıbdı. Baxın, oğlan bu oğlan qaçırdı. 24 yaşında olanda bunun 14 yaşı olubdu. Nisa vəşinalitniyədir. 14 yaşı olubdu, ama kız burada 14 yaşında görsənmir, yok, daha böyük, görsənmir. Daha olgun görsənir. Götürüb qaçırdı, qaçırdandan sonra, neysə, aləm deyə bir gündən sonra toy falan eləyiblər, dəmdəsgah, əbəlli başta istəyib ki, xanım olsun o evdə, arvadı olsun o evdə. Ana da gelib anası gelip. İmkan verməyib, götürüb gəlib kızı. Toy da olub, onun məqsədi deyir, o qədər 102-yə yığıb, axırda gətirib qoyublar, ne ki, ala, bu sən, bu da sənin qızın. Yox, birincisi 18 yaşına qədər həddi buluğa çatmamış insanı qaçırtmaq düzgün deyil. Məqsədi neymiş ki ananın? Bilmirəm. Təbii ki düzgün. Ya sonradan yox, 18 yaşında aydan sonradan görüb, aydan sonradan görüb ki ümumiyyətlə bu ailə ilə bununki tutmaz da, bunun anası gedir, gəlir, gedir, gəlir, gedir, gəlir. Bu dəfə qoyub. Alo Tural bəy. Alo. Alo, salam əleyküm. Salam Tural bəy, necəsiz? Çox sağ ol varmanım, çox sağ ol. Qardaşın Teymur hardadır? Teymur burada yoxdur. Teymur Kürün qırağındadır. Ne var Kürün qırağında? Kürün qırağında balık tutu. Öyle mi? He. Lap yaxşı. Qulaq az, mən Teymurla danışmaq istəyirəm. Bir balık... Sabah danışa bilərik. Bu günləri ilə orada etrafı o telefonu tutmur orada, şəbəkə tutmur. Ümumiyyətlə sən... Teymur niyə qaçır ki? Teymurlara qaçarsın ki? Nətər? Teymur niyə qaçır, deyir Teymur qaçır. Kim dedi Teymur qaçır? Ne bileyim, öyle bir hele dediler. Yok be, hara kaçır. Hara kaçsa fırlanıp gelecek de. Yani. Yok, hara hiç öyle hara kaçır. hara kaçacak ki, hara kaçsa fırlanıp gelecek. Ki, kimin adı ki onu? Valla koy gelsin indi özüyle de. Şey, koy Türkan gelsin hele özüne deyim. Ben bilmiyorum onun fikri nedir. Türkan'a dener ki, o da... Biraz diqqətli olaq da belə şeylərdə xahiş edirəm. Əsas odur ki, qardaş, bax bir şey deyim. Əsas odur ki, Teymurla bu DNT analizi olsun, sizlik heç nə olmasın. Vəssalam, o kimləndir, nədir, necədir? Xahiş, Gəncədə olar bu DNT testi. Eləyə bilərəm, mən gələ bilərəm Gəncəyə və DNT testinə gedə bilərəm. Deyilsin, hava bu rəngi istəsə gəlin eləyəm. Tamam. Oldu. Teymur ortaya çıxdı. Balıq tutur Kürün qırağında. Gözlə. Kürün qırağı köndələr oradadır. İndi qulaq as. Sənin Teymur ortaya çıxdı. Aça bilərsən üzünü? Yoxsa? Qızım, sənin üzünü bağlamanın başqa bir səbəbi varsa, başqa bir səbəbi mən bu studiyaya heç kimi qoşmayacağam. Çox qəşəng var, verməyin. Bu studiyaya heç kəsi qoşmayın. Mən xanımı xanım mənə etibarını, etimadını, illərlə sizi Gülnar xanım efirdən tanıyıram, sizə inanıram, hamının yanındasınız dedi. Dedim, qızım, nə qədər ki sən bu efirə müraciət eləmirsən, məsələvi ictimailəşdirmirsən,
özün balalarımı deyirsən ki, filan yerdənəm, filan kəs axtarım, adlar çəkirsən. Düzdür. Adamın qardaşını efrə qoşdurursan, millət hamı bilir, sənin başqa çəkinəcək yerin var. Yoxdursa da əgər, hal-hazırda millətin qabağında çəkinəcək durumdasın. Məncə, Türkan, bax. Teymurun qardaşı Tural bəy efirdədir, telefon xəttindədir və deyir ki, hara desəniz, Gəncədə ola bilərsə, gəlin Gəncədə də referans var, analizlər buradan orada da var, bizim referansın bölməsi var orada. Mən gedəcəm Gəncəyə, sən də gələcəksən analiz verməyə. Bir qız xeyrəli var, sizə ikinci kəlmə söz deyim orada. Gəl burada de. Yəni DNT-yə getmək istəmirsən? İstəyirəm, özümə də əminəm. Gəlsin eləyəcəm, belə olsun eləyəcəm. Özün sən 14 yaşında ərə getmirsən. Sənin indi 16 yaşında, neçə yaşında da oğlun? 17. Oğlun. 17 yaşında. 17 yaşında oğlun var. O 6 yaşında, nə 17? 6 yaşında da oğlun. 6 yaşında oğlun. 17 yaşında anı olmasan, onu deyirəm. Hə, yox, deyirəm. 6 yaşında, 6 yaşında oğul anası, mən danışıram da. Tural, xəttəsən. Danışırsınız da, günlərlə danışırsınız da, yorulmadın. Tural, biz... 6 yaşında uşaq anası çıxır çölə, taksistin sinəsinə yapışır ki, mənlə zaksa gəlir. Teymur, uzarmadım. Bu, yəni orada danışırlarsa söz də öyle, yəni danışardım sizlə. Tamam, mən bilirdim. Tural, sən özün də, başka, yani, mən hiss edirəm ki, çox ləyaqətli bir oğlansan. İcazə... Açıqlamaq istəmirəm, heç də o gəlsin, analizi verir, kəndə də verir. Turalcan, mən bir şey söyləyim. Mən hiss edirəm ki, çox ləyaqətli bir oğlansan sən və əminəm ki, Teymur da belə oğlandı. Və mən istəyirəm ki, bundan heç çəkinməyək, qəti şəkildə. Niyə çəkiniz, Allah'ım, nədir çəkiniz? Ya, nəyə deyirəm, yəni analizdən, qətiyyə. Hayır, yox, niyə çəkiniz, çəkinmi? Bərabər gedəcəyik, analiz veriləcək, analiz veriləndən sonra da analiz burada açıqlanacaqdır, Türkan. Heç nə, heç nə. Bab yaxşı. Bəy, siz başa düşmüşsünüz, mən bura gəlmişəm, DNT analiz olsun, mən özümə güvənib gəlmişəm. Teymur deyir ki, mənim deyil. Mən bu sözümü təmizləmək üçün bura gəlmişəm. Yemək kimi yıxılıb öləndə. Özümə güvənmişsənsə. Özümə güvənmişsənsə yemək kimi getmirsən. Atalıq faktının müəyyən edilməsi. Getmir. Mən kimi getmişəm, ey xanım. Uşaq başqasının adındadır. Nətər çıxardım oradan. O oğlan da Türkiyədədir. Sən hal-hazırda efir kənarında dedin ki, Gülnar xanım, mən bura gəlmişəm ki, sizlə təmin olun. Neçə nəfər var burada? Dedin demədin. Hər yer dörd tərəf kameradır. Bu dəqiqə efirdən kənarda. Söylə biz maskadan yapışırsın. Mən bir dənə gəl, bir dənə, bir dənə məni gəlsinlərə bir ayılım mən ki, mən bir sual vermək istəyirəm. Buyur. Bir kişi öz övladı olmayan övlada necə ata adını versin? Niyə? Avtomatik düşüb, Zahar bəy. Asan xidmətdən avtomatik düşübdür. Deyir ki, uşaq... İndi Zamiq deyir ki, çıxart bunu. Nəqlidir də. Deyir, mən də deyirəm, gəl çıxardım da, nətər çıxardım. Zamiq də gəlmiş. Çıxartmaq söhbəti yoxdur, sizə asandır. Pərdənin arxasında... DNT analizi olsa avtomatik düşə bilər öz atasının adına. Hörmətsizliyə baxın, mən sizin hal-hazırki hərəkətlərinizdə təəccüblənmirəm. Bir qadın ki, başqa bir insanla uşaq dünyaya gətirə-gətirə, ikinciyə hazırlaşa və yaxud olmaya-olmaya. Dəxlisiz bir adamla gedib zaksa girir. Sizin çəkinəcə bir yol, yeriniz yoxdur. Maskanın hal-hazırda takmışsınız. Və sizlə muhatap olmaq istəmir. Hal-hazırda siz
perde arkasında söylediniz ki, Gülnar Hanım, ben buraya gelmişim ki sizi bana versinler. Dört bir taraf kamerada açsınlar. Dedim Gülnar Hanım, bir de özür istedim. Çünkü, sizi ona niye verin? Çünkü onun buraya geldiği durum hüquq bakımından çok qəliz, çok çetin ve çok pahalı bir prosedurdur. Baxın, ona bir tane məqam var. Mənə nəyə görə istəyir buradan? Məndən istəyir ki, DNT olunsun. Tək elə o testin qiyməti 2500-3000 manatdır. Yani, gəlin bundan baxın. Sadədir də, Zahir müəllim, istifadə eləmək istəyir. Mən məhkəməyə müraciət elədim. Mənə dedilər ki, 2000 manat gətir, DNT analiz eləyim. Xeyr, qızım. Mənim də sən yenə aldadırsan buranı. Qoymaram, mən buradayım, qızım. Səndən tutulmur, cavabdehdən tutulur. Zahir müəllim. Əgər sakit. Cavabdehdən tutulur. Xeyr, dedi, səndən tutulur. Amma sən düz çıxandan sonra o sənə ödəyəcək. Deməli, sən qorxursan. Neden? Sən əgər Teymurun olduğunu dəqiq bilirsən, sən nədən qorxursan ki Teymurdan niyə gəlirdi? Mənim səhvim olsa, yalanım olsa, bura niyə gəlirdi? Yox, bu ödəməlidir ki, bu verir də. Əzizim, elə deyil. Əgər bu insanla qərar çıxarsa ki, bu uşağın atası Teymurdu, bu Teymurdan tutulacaq. Ödəmədən qabaq. Demək ki, bizim Türkan'da hal-hazırda incimə, zaten maskada oturmuşsan, itiriləcək bir şey yoxdur. Maskanı mən evimdən gətirməmişəm. Pis olsam bu maska burada olmazdı. Bu maska buranıdır da. Mən dedim ki, o maska pisdir. Burdanı tapmalısın. Ay Türkan, ay Türkan. Bizim dildə demişim. Maska çıxıq demişdə. Bax, mən demişim o maska pisdir. Maska buranındır, amma maskanı o şəxslərə təqdim edirik ki, onlar bunu tələb eləyirlər. Yəni sizə heç kim məcburi özünüzə maska yəni mən səni məcbur eləmişəm ki, maska taxın. Yox, mən bunu tələb eləmişəm də. Siz dörd bir tərəfə bu dəqiqə söz çatdırmağa çalışırsınız. Qızım, əgər əminsənsə ki, bu Teymurdandır, əmin olmasan bura çıxardım. Siz əmin olmasanız bura çıxardınız. Necə? Məni bura kim zorla gətirib, özüm gəlmişəm də. Bilirəm ki, Teymurdandır ikisi də uşağım, bura çıxmışam da. Onun üçün bura çıxmışam. Bax, Türkan, mən sənə bir şey deyim. Sən o sualı mənə deyilmədən önce bir güzgüdə dəyən. Mən Gəncəyə burdan durmaq, boş-boşuna getmək istəmirəm. Ha, DNT-yə gələcəksənsə. Kim? Mən? Sən? Sizlə gedəcəm. Yox, mənlə getmə. Səni biz yola salacaq, mən özüm dalacaq. Abi, ola bir söz deyim Türkənə. Ay Türkən, bizim dildə demişkən, suyu duru gəlibsən, çıxart maskanı milyonların qarşısında. Lazımdır sənə, lazımdır sənə. İnsanların üzümü görmək marağına görə maskanı çıxartmaq istəmirəm. Vaxtı gələndə çıxardacağam. Mən onun sifəti lazım deyil. Lazım deyil. Hamı üstünə gedirik. Heç lazım deyil, üstünə gedib eləmə. Özü bilər, getmə üstünə qardaş. İstəmir, çıxartmır. Teymur, uşaq mən burda Gülnar xanım oturanda açacağım bu maskanı. Gülnar xanım, dəyəsə bizim yanımızdır da görmüşük də o kimdir. Sağ istiqamətə baxıb demə. Üzümü tut kameraya. Teymura birinci ərvə qeyri rəsmi, ikinci ərvə rəsmi, uşağımın birinci atasına qeyri rəsmi və rəsmi ikinci atasına müraciət elə. 5 dən oldu, Ecə. 5 dən oldu. Üzüm budur da, Ceyhan. Yəni burada girdim. Özüm vermişəm də, kim verib köşəyə? Bəs onda burada şəkil var sizin üzünün, niyə gəlsin? Onda sən hərəkətlərin nədir? Maskiyə yer yoxdur. Maskiyə yer yoxdur. Bu görə deyirəm də, maskiyə yer yoxdur. Maskiyə yer yoxdur. Yer yoxdur, xay, Türkan. Burada efirdə sənin şəkilin gedir, bu nə, hansı məntiqdir ki? Maskanın çıxarılmaq məqamı mənə görə, ona görə lazımdır ki, mən bilim ki, sənlə bağlı gələn zənglər, kim var, efirə qoşmasam belə, mən öz içimdə səni tanıyım. Onu eləməyəcək. Çünki sən, yox, mən buna görə istəyirəm, mən əsas gətirirəm. Mən prinsipiyyəni adamam, mənə çıxart edicə daha da çıxartmayacaq. Türkan, o şəkili hər kəs görüb də, xanım, hətta bizdə xanımlar fikrin varsa da daha da çıxartmayacaq. Çıxartma, bilirəm ki, heç kəs... Ay Türkan, bayaqlarım bizim külbətdən... Axı bu məntiqi deyil. Bu efirdə gedirsə, sən üzvü niyə gizlədirsə? Onu da efirdə görünür də bu. Bir dəqiqə mən bir söz deyim, xayiş edin. Mən bura çıxmışam sənət düzəltdirmək. Üzümün nə mənası var? Yox, onu bu şəkilin nə verirsən ki? Fikir verdiniz. Məntiqi üst-üstə düşmək. Gözəlim, gör nə deyir. Mən bura çıxmışam sənət düzəltdirməyə. Bura pasportlu stol deyil. Bura Azad Azərbaycan televiziyası. Amma o da bir insandır da. Azad Azərbaycan televiziyası. Mən də azad gəlmişəm ki, Zahir Gülnar xanım, bura yəni onun mənə xidmət deyil. Üz ünvana gəlmişəm. ATV kanalı. Zahir bəy yardım elir. Yox, biz onu deyə bilmərik ki, sənət düzəltməyə gəlmişsən, sən niyə bura gəlmisən? Gəlib yaxşı eləyib. Yaxşı eləmisən. Yardıma gəlmişsən. Bura nə verilmişdi? Bizimləsən. Sən nə birincisən, nə də sonuncu vətəndaş deyilsən ki, hansı ki, bu verilirsə çox insana kömək olub. Teatralli tamaşalini Türkiyə xanım, xoş gəlmişsiniz. Niyə teatr göstərdi? Adam deyir ki... Verin sən, bir dəqiqə, bir sənətləri düzəldirəm, çıx get. Hansı sənədir? Gətirdi, istədi... Bu deyək olmadan bəs bu uşaq havada qalsın. Mən eləyəcəm onu, ver eləyirəm, çıx get. Ay anam,
Bu adamın DNT'si olmalıdır ki, birisində buradan çıxara girəcək. Çünki onun marağı başqadır. Nə, nə? Aydın nə də, nə? Sən də nə? Bunun üçün gəlməmsən, deyirəm, düzəldirəm, çıx get. Axı DNT istəyir. Onu deyirəm, onu deyirəm, çıx get. Mən sizdən kömək istəməyə gəlməmişəm, sizin sözünüzlə gedim. Əzizim, Zahar müəllimin yanına gəlmişəm, bizimlə sən burada səmimi olmadığın, həqiqətən də köməyə ehtiyacı olmadığın bir durumun mən bir vəkil kimi saniyənin içində çözdüm. Bəs niyə gəlib o zaman? Yaxşı, mən. Onu sizə o danışacaq, danışdırın. Minlərcə insanlara hökm kömək eləyəcək. Bunlar nəzərini kömək əl uzadıbdı. Haqsız danışma ay xanım. Eşitdin? Haqsız danışırsan, haqsızsan ki, maskanı da çıxartmırsan. Xanım bizə də köməklik elədi, Zahar müəllim tapşırdı. Siz özünüz danışdığınız haqsızlıqların fərqindəsinizmi, ümumiyyətcə? Mənim dərdimi çəkmə, mən hamıya cavab verməyə hazıram, sənə də içində. Sənə də içində, otur, otur. Bir insan ki, oğlunun xoşbəxtliyini istəmir. Oğlunun anası ürəyə, oğlunun dərdini çəkmə günən. Oğlumun mənim kimi anası var. Səsini kəs otur yerində. Maskeyle gəldin, bəxtin orada Təbriz gili başına oynatırdı. Ne sən həmən türkansan. Ben seni geçek tanıdım. Başına oynatırdın. Orada neler eləyirdin? Deyirlər, çıxart, kurtkanı çıxart, ver, asaq koymur, telefonu ver bura, zəng eləyim, zəng eləyim. Hə, uşağımdan narahat ol. Ayıp gəl sənə, ayıp ki, ged iki dənə köpəm balağı saxla günə. Burada nə var, heç kim sənlə danışır? Ged iki dənə balağı saxla, mənim oğlum, mənim dərdimi mən çəkirəm, sənin kimsinə eşyat yoxdur. Otur yerində, sən bilirsən nəsən. Uşağını atan analardan deyiləm, mənim nəzərli ki, uşağını atan analardan deyiləm. Türkan, mənə bayaq Gülnar xanımın dediyi söz çox qərib gəldi də, qəribə gəldi. Və hətta arxada da mən ondan soruşdum ki, Türkanın üstünə niyə bu qədər gedirsiniz, başqa nə səbəb ola bilər ki, mənə deyir ki, özü açıqlasın. Yəni, bugün sənin üzü bağlı bura çıxmağın, yenə deyirəm, əgər ehtiyatın varsa ki, kimlərsə nəsə zəng eləyər deyər, mən o zəngləri qoşmayacağım, tamam, mən söz verirəm. Mən o zənglərə girən narahat deyilim. Yəni, belə zənglər ola bilərmi? Xeyr. Niyə ola bilməz? Yəni, olsa da yaxşı sözlər deyilməyə zəng eləyərlər. Mən, heç kimə pisliyim deyilməyim. Zahar bəy, necə? Əgər yaxşı sözlər deyiləcəksə, niyə maskadasın? Temurun qardaşı Tural elə sözlər səsləndirdi ki, efirdən, mən onları qoymadım. Səsləndirə bilər. Yəni, demək ki, deyə biləcək insanlar var da. Çəkinəcəyi yer var ki, maskadadır. Çəkinəcək yox, sadəcə olaraq istəmir də məni qardaşı Teymur. Niyə mənə xeyir danışmalıdır ki? Niyə istəsin ki o zaman? Yaxşı, bir qardaş niyə istəsin ki? Nə istəsin? Səni. Yox, məni əlbəttə ki, qardaşın tərəfini tutacaqdır. Qardaşı mənim yanımda deyilsə, Teymur mənim yanımda deyilsə, mən bura çıxmışam sağa. Türkan xanım, Teymur ailəlidir. Xaş eləm, qoyun sözümü tamamlayayım da. Qısa-qısa bütün sözlərim hamısı yarım çıx qalır. Elə bunun sizin sözünüzlə bağlı, Teymur ailəlidir. Mən fikrimi, həyatımı burada danışa bilmirəm, sərbəst. Mən bura sənət üçün çıxmışam. Nemətdən danışmaq da mənim üçün maraqlı deyil. Teymurun prinsipi... Sən hər dəfə sənədi vurğulursan, DNT-ni vurğulamırsan. Sən hər dəfə sənədi vurğulursan, DNT-ni vurğulamırsan. Mən istəyirəm sənəti düzəlsin uşağım. DNT istəmirsən? İstəyirəm, çünki özümə əminəm. Bundan şübhə eləyən Teymurdur. Teymurun şübhəsini cavablandırmaq istəyirəm, sübutla. Ona görə DNT analizi istəyirəm mən. Bu qədər, yəni, qısa. Xanım sual verirsə ki, Teymur evlidir, yoxsa sonra? Yox, onun bir dəfə də ailəsi olub, ayrılıbdır. Bir dənə də oğlu var. O zaman sizin üzünüzü açmanız... Ona ev verib, ailəniz verməyib. Türkan xanım, sizin üzünüzü açmanız mənə maraqlı deyil. Sadəcə sizə bir sual vermək istəyirəm ki, siz üzünüzü DNT analizin cavabı çıxdıqdan sonra mı açacaqsınız? Teymur bura gələndə mi? DNT analizin aidiyyatı yoxdur maskama. Mən istəyirəm ki, Teymur, uşaqlar mənim. Burada mutlu məsud oturanda üzüm gülə-gülə açın bu maskanı. Mutlu? Mutlu olacaqsınız mı? Nəticədən sonra da yəni. Siz mutlu olacağınıza. Mən rahat olacağım, əmin olacağım. Teymurun yanında başım ucu olacaq. Deyəcəm, sənə dedim və sözümü tutdum, sübut elədim, gördün, ala. Mən bunu güvənirəm, biləm ki, DNT analizindən sonra da mən bu sənəti ona verəcəm burada. Hamının gözü qarşıdır. Sən heç onda daşmayacaqsan. Harada?
Teymur gəlib burada oturub mutlu yox, belə istəyirsiz şəsliyi və semya olun orada, yenə xeyri yoxdur. Yox, açacağım. Açmayasan. Sən açmayasan. Heç onda da açmayacaqsan. O deyilən Teymur sözünüzlə açardı. Amma bu da o qədər mənə baskı oldu ki, mən prinsipiyal adamam. Mənə çıxar çıxar deməyini mən çıxardım. Səncə Tural o sözü deyən çıxardardım mən burada bir axları. Bəzi insanların sözünə görə burada çıxartmıram. Vallahi icazə olarsan mən. Mən Türkan xanımın bu danışıqlarına elə başa düşdüm ki, Türkan xanım burada tək uşağın mübahisəsinə görə gəlməyib. Türkan xanımın mübahisəsi başqa, tam başqa bir məsələdir. Teymurun üzərinə çıxmağa bilmir. Bayaqdan deyirdiniz ki, icazə verin Türkan xanım. Ki, mən neynirəm Teymurun üzərinə çıxmağını? Teymurun üzərinə çıxmağını ona görə lazım ki, Türkan o qədər evi keçdi, tapa bilməzsən axı evdə məsəl üçün. Bəlkə işdə gücdədir. Neynirəm mən onu tapıb? Mənə lazım uşağımın sənətli faydasını. Görsünüz, yanlış başa düşürsünüz də. O tablonu ona görə istəyirəm ki, mən ona deyim ki, mən sənə verdiyim sözün üstündə durdum, özümü sənə sübut elədim. Ala, bu da sübutum. Ay Türkan xanım. O sənə sübut eləməkdən ötürü. Nəyi sübut eləməkdən ötürü? Mənə bir dənə ki, yəni bu uşağın atası sənsən deyə. Bizə mikrofonu qaldır. Teymur səndən sübut istəyir ki, İstəmir axı istəyir də bə. Nə sənə bilirsiniz istəmir. Deyir ki, mənim deyil o uşaq. O deyir ki, aliment ödəmirəm bu uşağa görə. Birinci bəli, ödəməsin deyə. İkinci uşağa aliment ödəməsin deyə. Mənə deyir ki, vermirəm. Amma sizin belə başa düşürəm ki, toyunuz olub. Mən də Teymura yox, ondan yox. O birinci 6 ayın gəlini olmuşam mən. Bu Teymur deyil. Bu Teymurdu? Yox. Bu başqa oğlandır. Ay Türkan, sən dedin ki, mən dedin o zaman, Türkan sən dedin ki, mən maskanı o vaxt açacağım ki, Teymur gəlib oturacaq, uşaqlarım burada, biz mutlu ailə tablosu olacaq. Dedim, o tablonu görəcəm, mən üzümü mutlu vəziyyətdə açacaq. Bilirsiniz niyə o sualı verdim? Burada qanqar oturmaq istəmirəm. Bilirsiniz niyə o sualı verdim? Oturmaq istəyirəm. Yəni istənilən vəziyyətdə Teymur burada oturmasa deyə mən Teymuru nə edirəm? Mən analizi istəyirəm. Analizin cavabı çıxanda üzü açıb oturacaqsan ki mənə. Çıxandan sonra. Zəhur, sən də bilirsən. Bəli. Mən də bilirəm. Mən Teymurun yanında üzü açıq olmaq istəyirəm. Mən nə edirəm? Tamaşaçılar məni qınadı, burada oturan ekspertlər məni qınadı. Qınayın. Burada səni qınayın. İstədiyiniz qədər səni qınayın. Ay Türkan xanım, valla siz özünüzü qınayın. Burada sən qınayın yoxdur. Mənim qınadığım bir nöqtə var. Mən qoyum da danışım da. Mənim qınadığım bir nöqtə var. Bu qız problemli qızdır. Mən bir dənə bunu deyə bilərəm. Bu bir. İkincisi, hal-hazırda bu tablodakı şəkli niyə soruşdum ki, qızım, bu sənsən ya yox? Bu qız birinci dəfə nikahda olub, yaxşı eləyib, alınmayıb, aralanıblar. Teymur adlı şəxslə 10 ilə yaxındır, 7 ilə yaxındır, balasının 6 yaşı var, ikincisi 10 aylıqdır. 10 ilmi, 9 ilmi qeyri-rəsmi nikahda bu insanlar münasibət yaşayırlar. Görünür ki, Teymur subaydı, Teymur subaydı, Türkan subaydı, iki uşaq dünyaya gətiriblər, amma Teymurun ailəsi bu xanımı hər hansı bir səbəbdən, indi məlumdur hansı səbəbdən, bunu da qınıram. Yəni, ola bilər də taliyə alınmayıb, qəbul eləməyib. Bu qız burada, ailə tablosunu burada yaratmaq istəyir. Hansı ki, burasız alınmayıb onda. Uşaq dünyaya gəlib, baxın. Ailə tablosu istəmir, bu Teymuru sevmir. Neyir ailə tablosu? Bu Teymuru istəyir. Ailə tablosu burada istəyir. Teymur məni görür. Mənim ürəyimə giribsiz. İndi özün dedim qızım, özün. Gördün mü cavab verdi, ürəyimə giribsiniz. Ürəyimə girmişsiniz. Elə dedi. Elə dedi. İstəmirsən qızım Teymuru? Yox. Bəyan, bu, İstəmir Teymuru. Uşaqlarımı istəyirəm. Bu Teymura sadəcə olaraq sübut eləmək istəyir ki, mənim adıma söz çıxartma. Bu uşaqların atası sənsən. Elə belə. Nə dərəcədə yaxşı dəyimini istəyir? Mən sizə deyirəm ki, nə dərəcədə düzgündür ki? Özünü sübut eləmək istəyir. Gülnar xanım. Nə dərəcədə? Zamiq istəyir, zamiq. Ay balam, səhv eləyir, düz eləyir. Taksi, taksi. Düz eləyir də, deyir ki, gəl günən analiz verək, görə bu uşaq. Sən mənə demirsən, sənin övladın deyil. Ala, bu da sənin övladın, sən də mənə lazım deyilsən. Ged alimentlərini ödəyəsən uşağına. Səhv deyil. Bunu eləmək istəyir də, sübut eləmək istəyir ki, mən haqlıyam, uşaq səndəndir. Mən başqasını dünyaya gətirməmişəm. Mən burada maskamı bir dəqiqə çıxardım. Sizin yanınızda üzü açıq olum, tamaşaçıların yanında üzü açıq olum. Amma Teymurla ikilikdə qalanda, mən üzüm açıq olsa da Teymurun qarşısında, üzü qarayam. Üzü ağ deyil. Niyə qarasan ki? Çünki mənə deyir, mənim deyil. Hə də inanmır ona. Mənim 2000-im yoxdur, gedim dental əlcinə verim ki, mən haqlı zamanı söyləyəm. Bir dəqiqə, onda sən onu təsdiq eləyirsən, deyirsən üzü qarıyam. O nə deməkdir? Başa sal görək bizi. Mən sizinlə danışmaq istəmirəm, İcəran xanım. Başa sal da, yəni Teymura başa sal. Sən özün deyəsəcək, mən üzü qarıyam da, Teymur bəyin yanına. Mən indi bunu başa qarayam da. Yəni, DNT analizi istəyir. Teymurun sözünə görə qarayam.
Deyir ki, sən çox uşaqlar mənim döyülür. Türkan, sən deyil. Mən də bilirəm ki, Türkan, onun mümkün olmadığını sən mənim köməkliyinlə. Türkan, mən bir sualıma cavab ver. Bir, Teymurla münasibətlərin nə vaxtdan körlandı? Neçənci ildən? Elə başından bəri elə... Necəyim başından? Yaxşı 10 ildir. Yox, 10 ildir münasibətləriniz yaxşı deyil. Elə gedir, gəlir, gedir, gəlir. Aydındır. Zamiqlə nə vaxt tanış olmuşsun? Bir fikirdə deyil də, bu insan iki fikirli adamdır. Aydındır, Zamiqlə nə vaxt tanış olmuşsun? Zamiqlə elə bil... Dünən sənətdən... 2018 dedin. Yo, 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 2018 deyil. 2020. Elə bil 2023-də indi, 2022-də. 22-də? Hə. Bəs sən deyirsən, axı uşağım olmuşdu mənim? Yox, mən elə bil, üzr istəyirəm, bətnimdə idi uşaq, mən boşanmağa gedəndə. Zaksa girəndə Teymur bilirdi ki, mən Zamiqlə Zaksdayam. Teymur bilirdi ki, mən Zaksa girmişəm Zamiqlə. Bunu bilə-bilə Zahar müəllim, mən bunu demək istəyirəm. Teymur bilə-bilə ki, mən Zamiqlə Zaksa girmişəm. Teymur gəldi, mənim yanıma girdi. Sonra da uşaq oldu. Mən onu demək istəyirəm. Yəni, bətnində olanda Zaksa girib. Teymur Zamiqlə bilirdi, Zaksa bilirdi. Mən Zamiqlə Zaksdaydım, Teymur gəlib mənlə qaldı, uşaq dünyaya gəldi. Mən Zamiqlə ərarbaq münasibəti yaşamamışam. Aha, yaxşı, yaxşı. Qızım, uşaq oldu. Qızım, qızım, anladım, anladım. Başa düşdüm, mən başa düşdüm. Bəs Zamiq sənin ilk rəsmə girdiyin nigahdı mı? Zamiq ilk nigahımdı mı? Hə, rəsmi bəli. Rəsmi uşaq avtomatik onun adı. Bəli, çünki 14 yaşında bu götürüb qaçırdı ki, rəsmi nigaha girə bilməzdi. 15 yaşında Neymətlə... Türkan, Türkan, bəs Teymur sənlə niyə nigaha girmirdi? Yaşın düşmürdü də. Yo, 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 sonra? Yo, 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 sakit, sakit, xayş eləm, mən sual verdim, xayş eləm uşaqlar. Yaşın düşəndən sonra üçün münasibətlər körlanmışdı. Uşaq etməyi bacarır. Sənin yanıma gəlir. Zaksa yaşın düşdükdən sonra münasibətlərimiz pozuldu artıq. Yox, yalandı. Əgər münasibətin pozulmuşdursa, ikinci övladın hardan yarandı? Teymur doğrudur da, siz bilməsəz də. Necə? O, necə? Ay xanım, eşitmirəm, hesablaya bilirik. 2018-dən sizin yaşınız düşürdü. Hal-hazırda da 2020-dən münasibətimiz körlandı uşaqdır. Lap yaxşı, indi də 23 yaşınız var, elə deyil. Türkan, 4 ildir, ikinci uşağınız 10 aylıqdır. Hansı münasibətin pozulmasından söhbət gedir? Aydan, suala cavab verin. Artıq mübahisələr gedirdi, ayrılıqdan danışılırdı, Zaksa gedərdi. Bəs onda nəyə görə bu ikinci uşaq var idi? Gəldik məni yola gətirmək ki, birinci uşağın alimentinə imtina eləyim. Aha, o ərəfədə barışacağını dedi, evə yığılacağını dedi, inandırdı məni, münasibət yaratdı, uşağa qaldım, üzr istəyirəm. Aha. Sonra da uşağa qalandan sonra alimenti də götürmədim. Əla, sən belə problemli münasibət yaşaya-yaşaya ki, Teymurun ailəsi səni qəbul eləmirdi. Teymurun ailəsinin yox idi, mən o Teymuru tanıyamadım. Teymur gəlir, gedir, gəlir, gedir. İkinci oğluna belə, birinci oğluna ev vermişdi, siz nə danışırsınız? Aha, mən nə danışdığımı, mən bilmirəm nə danışdığımı. Həmin sən nə yaşadığımı bilmirsən, bala. Mən yaxşı bilirəm, deyirəm ki, birinci uşağına ev vermişdi, onunla çoxdan ayrılmışdı, mən tanımırdı. Teymurun neçə yaşı var? Teymurun 38-39 yaşı var. Teymur birinci yoldaşından ayrılmışdı. Siz nə danışırsınız? Birinci yoldaşından ayrılmışdı. Mən o kimin yox, başa düşdüm. Onların hamısını başa düşdüm. İndi sən başını soxmuşsan bir gəncənin içinə, çıxa bilmirsən də orada. Bəli, bəli. Yəni aləmi qatmışsan da. Səhv elədiyin məqam odur ki, burada getmisən rəsmi. Siz də burada ona görə çaşqaş qalmışsınız. Səhvlərini adam etiraf eləyir də, deyir rəsmi nigaha acıqla getdim, səhv eləmişəm, səhv elədim. Demir səhv eləmişəm. Siz deyirsiniz səhv eləyib. O da deyir səhv eləyib. Demir. Qardaş demir. Ona bir sual ver. Sual verəndə qayıdır, siz nə danışdınız, nə danışdınız? Biz fikirləşdiyimizi danışdınız. Yox, dedi axı, o dedi mənə kimi. Fikirləşdiyinizi danışa bilərsiniz. Sən dedin axı, mən səhv eləmişəm. Mən səhv eləmişəm də. O deyir, mən səhv eləmişəm də, düzgün qərar verməmişəm, acığa vermişəm. Gələndən bu qızın dediyi, mən obyektiv adamam, gələndən bu qızın dediyi bir cümlə var. Mən acıqla bu addım atmışam. Səhv elədiyimi də bilirəm. Mən Zamiqi sevmirəm. Bəli. Teymuru isə yenə sevmirəm, qəlbimdə deyil, amma övladlarımın atasıdır. Bəli. Alimentimi versin. Bunu söyləyibdir, mən bunu eşitmişəm. Mən ikinci bir cümlə eşitməmişəm bu qızı. Deməli ki, mövzu buydu. Mövzu budur. Yəni, bu adam deyir ki... Onda bu mənəvi sarı simləri gəlin yığışdıraq, sentimental saniyələri gəlin yığışdıraq, ailə tablosu, üzü qara, üzü açıq. Onda sənin kimi xanıma maraqlı olmamalıdır Teymur nə fikirləşir. Sənədimi düzəlt vermək kimi aliment var. Teymur nə fikirləşir, nə fikirləşmir. Burada mən Teymurun yanında açacağım. Mən Teymurun yanında üzü açıq olacaq. Bu şeyləri Hind kinolarını saxlayıb və. İçim rahat olacaqdır. Aydındır. Bu qıza lazımdı.
201 max 120 440. Mən bir dənə sual verim sizə qadın. Niyə yanaşırıq? Anadır, qadındır, uşaq doğubdur. Kim saxlamalıdır onu? Kim saxlamalıdır? Məsələn onu bilə bilər rəsmi nikahda. Rəsmi nikahda olmaya bir qız 14 yaşında gedir. 17 14 yaşında axı taleyini bilmirsiniz. Axı gedib bədbəxt. Dünən danışdı da bu qız burada da. Bu bədbəxt qızı gedib atası anasından ayrılıb, anası başqa kişi ilə ailə həyatı qurubdu. Bunu evdən deyirmiş ki, get ki ilə xalangildə qal, gəncəyə get, qapıdan çıxardırmış. Və bu məcburən qonşuluqdan bir oğlan məcbur bunu götürüb basıb maşına qaçırdıb 14 yaşı ola-ola bədbəxt eləyib anası təzədən bir də gəlib dır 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 danışıb, gətirib atıblar qapısına ki, ala bu da sənin. Səhv dediyim yerdə saxla məni. Yaxşı, mən başa düşürəm ki, Türkan Aygündə və bu günlərin bu qızın qeyri-müəyyən addım atması, mən üzr istəyirəm. Aha. Onun 14 yaşından həyatının pozulmasına bağlayıram mən. Bəli. Psixoloji travma alıb. Beyin pozulub adamın. Travma alıbdır, travmatik. O 14 yaşında ərə getməməli idi. Onun anası çəkməli idi, onu tutdurmalı idi yandakı hara getməli. Həyatı başa salmalı idi, düzdürmü? Gedir. Mən bilirsən nəyə yandım, töküldüm Gülnar xanım. Deməli, gedir oğlanın evində bunun dediyinə görə, ha, mən bilmirəm. Sonra gəl mənim yaxamdan yapışmasın. Türkan deyir ki, anam getdi, oğlanın evində o qədər dır-dır-dır elədi, məni gətirdilər, qoydular ki, ala, 102, 102, 102, o qədər 102-yə yığıb ki, gətirib qoydular ki, ala, bu da sənin qızın. Deməli, ana gəlin olmuş, 14 yaşında gəlin olmuş qızını evinə qəbul eləməyə özünə rahatlaşır, amma həyatının puç olmasından razılaşır. Və bir də deyirsə, 6 ayda orada yaşayıb. Bəs valideynləri hanı Türkanın indi? Zahir məlum, mən bir dənə söz deyə bilərəm. Sənin doğma atan sağdır. Bəli. Hardadır? Türkan valideynlərin hanı? Mən o insanı öldüyə çıxmışam. Nə? Öldüyə çıxmışam o insanı. Öldüyə çıxmışam nədir? Yəni öldü sayılır. Hə, öldü. Yəni yalan deməyim, yalan danışmayım deyə burada sizə açıqlayıb deyirəm də ki, sağdır. Amma yəni mənim üçün ölür. Onun qəlbində yanır. Neçə vaxtdır görmürsən atanı? Çoxdandır görmürəm. Neçə vaxtdır? Görmək də istəmirəm. Niyə də, niyə? Çünki bugünə qədər bəlkə də mən ölmüşəm. O məni maraqlandırdı, indi mən onu maraqlandırdım. Neçə illərdir görmürsən atanı Türkan? Bu yaxında gəldi, maraqlandı məni, xalamdan soruşdu, görmək istədi, mən istəmədim. Niyə? Bəlkə atanla... Hər şey başından bəri ona görə olubdur. Nə bilirsən? İşki düşkün olub, anamla ayrılıbdır. Sonra da mən gedib... Bu sənin ananın dedikləridir. Bu sənin ananın dedikləridir, sən uşaq idin. Bəlkə heç elə olmayıbdır hadisələr. Yox, necə yəni, 12 yaşım var idi də mənim. 12 yaşında... Yox, başa düşdüm. Sənin atan 12 yaşına qədər səni çox istəməyib, öpmüyüb, bağrına basmayıb, atalıq eləməyib. Niyə unudursan bunları? Mən elə gözümü açanda... Cəmaat Nailə gəlib, Nailə, Nailənin anası. Elə burdan doğub, oradan da aparıb peçatlayıb qoyulub ki, Allah xeyir versin, götürün istəmirəm. Peçatı da qoyun, getdim Türkiyəyə. Gəlib dalınca məliyir burda ki, mən anamı istəyirəm. 12 yaşına qədər yanında olan atanı niyə istəmirsən ki sən? Pis sənə bahir. Həyat verən insandır. Bəlkə elə həyatının xilasında onun da köməyi olacaqdır. Yo. 12 yaşa qədər pis baxıb, döyüb, söyüb, aç saxlayıb, öldürüb, neyniyib, işkəncə verib, əziyyət verib, neyniyib ki, siz onu istəmirsiniz? Düşünmüyüb də mənim haqqımda. Onlar ayrılan, onlar mənim şübhələr ayrılmazlar. Buz heykələ çevrilmişsəni. Mənə görə ayrılmazlar ən azından. Buz heykələ çevrilmişsəni. Bu qız bura reklama gəlir. Vaxtıdır. Nə reklamı, nə müğənnidir bu? Bu qız bura reklama gəlir. Ay balam, bu aktrisadır, müğənnidir, aparıcıdır, bunun funksiyası nədir? Bu qız bura reklama gəlir. Bəyəxlərim, mən onu qınamadım ki, bəlkə buranın vasitəsilə ailə qurmaq istəyir. Nə reklam edirsən sən? Zəhur, əgər imkan verəcəksən mənə, mən xaric edirəm. Bu nə reklam edir? Onlar fikrimi tamamlayın. O hissəsin mənədir, sonra tamamla. Onlar fikrimi tamamlayın. Bir dənə bu hissəsin mənədir. Tamamlamayacaqsa mən çıxıb gedirəm indi. Yox, bu hissəsin bir dənə mənədir. Demirəm. Nəyə reklam edir? Fikrimi tamamlayın. Belə şey olmaz. Yox, deyirsiniz ki, bu adam reklama gəlib. Bəli, gəlib. Nəyin reklamına? Bayaqları, bu qızımız. Mənim humanistimi və obyektivliyimi hamı bilir. 20 ildir. Bu qızımız ilk öncə gəldi, dedi ki, Teymur, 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 Teymur. Mən qəlbən başa düşdüm ki, ola bilər də qadındır da, qızdır da, hansı birimiz də olmayıb. Dünən birinci mövzu sağlamı, bugün ikinci mövzu da Teymur. Buranın vasitəsindən ailəsi, bir ailə çevirmək istəyir. Mən gələn kimi nə bilirsiniz Teymur, Teymur dedi. Bəlkə səhv eləyib, mən fikrimi bitirməyəcəm. Həyatımı danışıram da. Bəlkə bir səhv eləyib, ikinci uşaq dünyaya gəlib, oğlana acıq vermək üçün zaksa girib. İndi hamı 5 barmağın birdə deyil. IQ səviyyəsi o deyil, başa düşdüm. Sənəd, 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 sənəd. Dedim, sənəd eləyirəm, çıx get, getmir. İndi siz də deyirsiniz ki, görə gəlməmişəm. Niyə sizin sözünüzdən gedirəm ki? İndi siz Zahir bəyə güvənib gəlmişəm. Getməyə çox yer var idi. Mən Zahir bəyə güvənib gəlmişəm. İndi siz deyirsiniz ki, mən Teymuru sevmirəm, Zamiqi də sevmirəm. Uşağıma aliment almaq istəyirəm. Uşaq işin düzəldiyi halda yenə də getmirsən.
Sual verirəm, nəyə gəlmirsən sən? Teymuru əldə etmək üçün. Zahir bəydən kömək istəmək. Sağ olsun. Tural bəyin sağ olsun. Tural bəylə danışdı. Dedi ki, gələcəm Gəncəyə. Zahir bəyin köməkliyinə. Zahir məndən xahiş eləyəcək. Mən də mən eləyəcəm də sənə. Nəyə gəlmirsən? Gülnar xanım məntiqli danışır. Düzdür. Bax bir-bir domino kimi hamısını bir-bir qoydumu? Demək ki, nədir? Söhbət odur ki, təzədən, yenidən onu geri qaytarmaq istəyirəm. Söhbət odur. Həm də içində bir duyğu var mıydı ki, məsələn, sən istəyirsən mən Teymuru şəkilini nəfərə verim? Verə bilərsiniz. Niyə? Gəlsin deyə, amma siz deyirsiniz ki, Gəncədə olunacaq da DNA analizi. Üzünün görsənməsini istəyirsən mi? Yox, Gəncədə DNA analizi olacaqsa, mikrofon artıq yoxsun. Qardaşı sizlə danışdı da, Gəncədə DNA analizi olacaqsa verməyə də bilərsiniz. Kimi sevmisən? Mən uşaqlarımı sevirəm. Yox, uşaqlarına qədər. Uşaqlarıma qədər sevmişəm Teymuru, amma bura gəlib çıxdığıma görə, bura qədər gəldiyimə görə mən artıq Teymuru sevmirəm. İndən sonra da sevməyəcəm, uşaqlarımı sevəcəm. Bədbəxtliyinin kökündə kim dayanır? Anam atam. Anan haradadır? Travmadır bax, Göcə. Bəli, uşaqlıq travmadır. Bu şeylərin hamısından xəbər varmı? Bəli, uşaqlar mamamın yanındadır da. Nə deyir bəs? Məndə görür səhvi. Deyirəm 14 yaşım var idi mənim. Sən niyə məndə səhvi görürsən? Nə deyir? Deyir mən ailə qurdum ki, səni də yanıma gətirəcəydim. Sən Nemətə qoşuldun, getdin. Mən Nemətə qoşulub getmədim. Anan deyir ki, Nemətə qoşuldun, getdin. Bəli. Hə. Bəli, bəli. Ananla danışa bilərəm? Bilmirəm, yəni Mənə demişdi ki, mənim adımı orada hallandırma. Mən də dedim ki, mən orada sənin adını hallandırmasam nətər həyatımı danışım. Mən sənin ananla danışmaq istəyirəm, olar? Mən də istəyərəm, amma inanmıram danışa. Nömrəni gəlin götürün. Adı nədir? Venera. Hə? Venera. Venera xanım, hə, dünə demişdim. Venera xanım, mən sizinlə danışmaq istəyirəm. Gəl Elçin. Mən... Bir siz qurbandı, zərər çəkmişdi. Atanla əlaqən var mı? Nikahdan əvvəl evləndirilibdi. Telefon nömrəsi var mı? Başa düşürəm. Maskanı çıxartmır, Teymuru göstərmir, atanı göstərmir, ata ilə bağ qurmağa çalışırıq, ölmüş bilirəm. Ana ilə bağ qurmağa çalışırıq, anam günahkardır, inanmıram. Niyə, nədir gizlətdiyin? Sığınmısan, yaxşı eləmsən, hamımız yanındayıq. Bir aç da, aç ürəyə bir kömək eləyək. Laf deyək, birincisi də heç nəyə gizlətmirəm. İkincisi də laf deyək, nə isə gizlədirəm. Mən bura çıxmışam ki, nə Nemət barədə danışam, nə Zamiq barədə danışam. Mən çıxmışam bura DNA analizi olsun. Uşağımın sənəti düzəlsin. Uşaq öz haqq atasının adına olsun. Zamiqin deyil bu. Niyə görə Zamiqin adında olmalıdır? Və sən hamilə ola-ola, başqasıyla nigaha girəndə bilmirdin mi durub belə? Sən hamilə ola-ola, sən dedin ki, mən hamilə idim nigaha girəndə. Hamilə ola-ola, nigaha girəndə bilmirdin mi? Nigaha girəndə hamilə deyildim, nigahdan çıxanda hamilə idim. Hansı nigahdan? Necə nigahdan çıxanda? Boşanıb Zamiqdən. Necə nigahdan? Belə şeydir. Mən Teymurdan hamilə qaldığımı biləndə Zamiqə zəng elədim ki, gəl uşağı adını, gəl zaks boşanaq ki, uşaq sənin adına düşməsin. Zamiq də dedi ki, nəsə gəldi, çıxdıq zaksdan. Amma asan xidmətdə mənə dedilər ki, bir müddətdən sonra zaksdan çıxırsansa, uşaq avtomatik düşür zaksdan çıxdığının adına. Səhvdirsə deyin səhvdir. Gülnar xanım. Yox, mən sizə sual verirəm. Əgər ata, bax, bax. Əgər ata onu qəbul eləmirsə... İstəyirsinizsə səhv deyirsə, mələ asan xidmət də səhv danışır onda. O zaman sən iki nəfərin ikisini də anlatmısan. Bax, Zamiqi də, Teymuru da. Çünki heç bir zaksda, mən budadır, mən deyim, görün, səhv desəm deyərsiniz. Əgər sənin hamilə olduğunu gizlətmirsən Zamiqdən, nigaha girmirsiniz. Yox, nigaha girəndə hamiləlik yox idi. Araşdırın da, sənədlər var. Tamam, o zaman bir kişi, əgər heç bir qadın-kişi münasibəti yoxdursa, niyə başını cəncələ soxsun, uşağı öz adına yazdırsın? Özü yazdırmadı, Zahir müəllim. Avtomatik belə bir şey mümkündür mü? Bəli, əlbəttə ki, asan xidmət doğrudur. Rəsmi nigah pozulduqdan sonra xanıma görünür başqa cür baş salıblar. Xanım... Rəsmi nigah pozulmuyor baxı? Siz deyin, bəlkə mən deyə bilmirəm. Siz deyin, mən deyim. Rəsmi nigahda ola-ola dünyaya gələn uşaq nigahda kimdədirsə onun adına çıxır. Tamam. Neçə müddətdən sonra? Əgər mənim dediyim başqa şey deyir,
Zamiq əgər ər-arvad münasibəti olmayıbsa, iddia qaldırıb gedə bilərdi ki, biz formal girmişik nikaha, bu uşaq mənim adıma niyə yazılıb? Və o zaman... Demək, Zamiq də əmin olub ki, onun uşağıdır. Və o zaman bu olacaqdı nikahın etibarsızlığı. Bəs bayaqları mən, qızım bir dəqiqə gözlə, mən bayaqları onu deyirdim. Demək ki, sən yalan deyirsən ki, mən onu deyirdim ki, burada istənilən qadın çıxsın bir dənə bayrağa, desin, ay qardaşlar, ay insanlar, ay cəmat, bir dənə insan gəlsin mənə rəsmi nikaha girsin. Görüm kim gedəcək asan xidməti yazarsın. Heç kim. Heç kim. Onda Zamiqin başı xarab idi də ona görə gəlib girib. Yəni ki, biz onu dedim ki. Başı xarab idi, gəlib girib. Mən nə varım? Zamiqin başı. Girib ki, onu siz dediniz. Onu, onun başı xarab olmasını siz dediniz. Bəli, belə çıxır ki, belə olub da. Sonra belə çıxır ki, Zamiqlə, belə çıxır ki, Zamiqlə nikahda ola-ola Teymurla siz münasibət olub. Bəli, bəli. Təzədən barışmağa çalışır. Efirə qoş bir başa. Bəli. Zamiqlə niyə gəlmişdi? Telefonu zəngə qoşun və efirə qoşun. Deyir acığa, elə şey olur. Acığa oldu, amma ən azından Teymura qədər olan münasibət nə idi? Teymurun gəldiyi bir dəqiqə xahiş elə, mən işləm, mən deyim. Hə. Deyirəm ki, Teymur var idi. Teymurla dalaşdım. Teymura dedim ki, mən başqasından zaksa girirəm. Aha. Bu da razılaşıb, belə inanmadı. Zamiq də hazır durmuşdu. Zamiqlə Teymurla dalaşanda. Zamiqlə mənim danışığım var idi. Hə. Zamiqlə danışığım var idi. Mən istəmirəm, mamam danışsın sizlə. İstəyirsən? İndi görəcəyik. Demək ki, gizlin ikili oyun oynayıb da, həm bundan... Ana niyə danışmaq istəməsin ki? Qızı bədbaxt olubsa, ana danışmalıdır ki, ay oğul, mənim qızıma kömək eləginə gəlib yanına sana pəhət gətirdi. Həyat yoldaşına görə. Zamiqlə evlənib, nikahdadır. Atalığıma görə. Götürmür telefonu. Atalığıma neçə dəfə yığmışıq, götürmür telefonu. Atalığıma, məşğul verir. Atalığıma görə. Məşğul verir. Yalan söhbətdir, yəni atalığıma görə. Niyə görə deyirəm yalan söhbətdir? Əgər balasının... İkinci ailəsi də dağılmasın deyə istəmir də. Qızım, bu sənin həqiqətindir, mənim də öz həqiqətim var. Əgər qızının iki balasına hal-hazırda ana baxırsa, ana sənin barəndə danışmalıdır. Yox, Zahar bəli, mən sizdən bir şey xahiş edirəm. Bu zaksa düşdüyüm ayın tarixini kompüterdə vurun, baxın. Görün, mən ona nə vaxt düşmüşəm zaksa. Və uşaq nə vaxt olubsa. Sən bilmirsən zaksa düşdüyün günü. Ayın tarixini həyatında ilk dəfə rəsmi nikaha girdiyin günü yadına. 2022-də. Neçənci ayda? Ay yadımda deyil. Niyə? Sənətdə var da, başım jetiriyor. Bəs yaxşı, Zamiqə hardan tanıyırdın? Nətə adı yadında deyil. Sən həyatında ilk dəfədir rəsmi nikaha girsən, adı yadından çıxır. Kəm, o zaman sənə belə bir sual verək. Sən Zamiqlə evli ola-ola, yenidən Teymurla münasibət yaşayıb uşaq dünyaya gətirdiyin bir... Yox, burada sən danışırsınız, üzr istəyirəm. Deyirsiniz ki, Zamiqlə... Deyirsiniz, Zamiqlə münasibət qura-qura Teymurla... Yox, Zamiqlə nikahda... Siz dediniz, siz dediniz. Dediniz ki, Zamiqlə nikahda olanı mən hamilə deyildim. Ay, sən nə dediniz də? Amma Teymur var idi. Necə? Teymur var idi də mən zaksa gedəndə. Mən də ona deyirəm ki, biz niyə inanaq ki, həm Teymur, həm Zamiq var, həm Zamiqlə nikaha girilir, sonra ayın tarixi söhbəti var. Bəs ayın tarixi söhbəti var. Yəni demək istədiyimiz odur ki, biz niyə inanaq bu qadına? Aydan, sənin sualın biz sənin övladının Teymurun olub olmaması ilə bağlı məqama aydınlıq gətirmək istəmirik. Biz sənə inanırıq ki, o Teymurun ola bilər. Amma mövzu bu deyil. Mövzu başqa. Müzakirə bu deyil. Müzakirə budur ki, sən bu addımı niyə atmırsan? Yox, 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 yox. Zamiqlə girmişəm. Hə. Teymur dedi ki, Teymur Teymurun acığına. Teymur dedi ki, sən zaksa girəmək. Yəni görürsən başın bəla çəkir. O zaman bir dəqiqə deyəm. Bir dəqiqə gözlə. İki qarpız. Azər, yox gözlə. Mən xahiş edirəm Zaur qardaşımdan. Mən xahiş edirəm hal-hazırda burada əyləşən bütün ekspertlərdən və buradakı insanlardan Zamiq efirə qoşulsun və desin ki, mən o qızla sırf kağız üzərində nikahda olmuşam. Zamiqə də qoymayacaqsa, mən deyək, pozisiyonsun niyə? Yəni, Türkan, Zamiq qoşmaq. Zamiq, xahiş edirəm, nömrəsini verim əlaqə sağlayın, efirə qoşulsun. Zamiq, bəli. Telefonumu versinlər. Qoşun aydınlaşdıraq. Əsbərə bilmirəm, zəhmət olmasa telefonumu gətirin, bilgi verin. Türkan, bilirsən məsələ biz ondan danışacağıq. Türkan, hazırsan mı maskanı çıxartmağa? Sən düşünürsən ki, sən bugün maskanı çıxartsan, məhz Gülnar xanımın dediyinə görə maskanı çıxartmış olacaqsan? Ona görə çıxartmaq istəmirsən? Bəli. Mən deyirəm, açma. Haçan hazır olarsan, onu da açarsan. Belədir ki, sən üzü bütün ölkə görür, deyə şəkrim. Bəs mən bayaqdan onu deyirəm ki, o bu nəyə məntiqdir ki, onun özü görünür də. Çıxardırsan o maskanı? Nə olur?
Bir saniye, qoy Zamiqlə də danışaq sonra. Qoy Zamiqlə də danışaq sonra. Zamiq deyir ki, mənim səsim cəmaatın içinə getməsin. Mənə gəlmir ki, biz bir veriliş üçün slişkim çox sifarişlər alırıq burada. Niyə getməsin? Səbəb nədir Zamiq? Əslində mənə Zamiq lazım deyil ki. Mən neyinim? Nikahda olduğum deyir, mənim aile da... hayatım var deyir. Necə aile hayatı var ki, Zaksa xanımla idi. Aile qurmuşsan, ne denen Zamiq, artık rəsmi nikahdasan sən. Sən asan xidmətə gedib boşanmadan, rəsmən boşanmadan... Boşanıblar. Boşanmışsınız? Bəs mən onu deyirəm də, boşananda bətnimdə idi Teymurdan olan uşaq. Ha. Evlənəndə uşaq yox idi. Harada boşanmış? Bir dədə, yalandı. Nə qədər çəkdi bu evlənəndə yalandı. Yalandı. Aile məcəlləsinə görə, aile məcəlləsinə görə, əgər yetkinlik yaşına çatmayan şəxslər varsa ailədə və əgər qarşı tərəf istəyirsə, sizin asan xidmətdə boşanmağınız imkansız idi. Siz bunun üçün məhkəməyə getməlidiniz. Niyə? Məcbur bir il kəbində qalıblar. O heç, məhkəməyə getməlidirlər. Niyə? Niyə məhkəməyə gedilməlidir? Çünki nikah pozulduqdan sonra yetkinlik yaşına çatmayan uşağın hansı valideyn himayəsinə verilməsi məsələsi qoyulur gündəmə. Yox, başa düşə bilmədim. Zaksa düşə bilməzdim, yoxsa boşana bilməzdim. Anlamadım. Siz hamilə ola-ola və yaxud 5 yaşındakı birinci övladınız da var idi. Hamilə deyildim, yox hanım. Birinci övladınız var idi axı sizin. Deyir, siz... boşanandan sonra uşaq bətnimdə olubdur. Yox, boşananda hamilə idi. Var mənim, çox xarşilir. Axı bunun, boşananda. Birinci, axı bunun birinci uşağı da var axı. Alo. Ay qurban, ölməmişəm, o burada danışım da qoymurlar, ediyyəm. Alo. Alo. Ma. Alo. Götürdü ad boy verdi. Baxın, deməli gedib o biz işləri tutanda utanmırlar. Mənim səsim efirə gedir deyib ad boy verirlər. Ay gedib onu dalda da bu işlərinizi görəndə eləyərdin. Niyə gedib nikaha girirdin cəmatın? Verirlər Yox, bilirsiniz niyə alqışlayır o? Yaxşı eləyir alqışlayır. Çox düz eləyir alqışlayır. Əlinin belə içindən gəlir alqışlayır. Yaxşı eləyirsən. Onu gözdə Türkiyə. Mən ona dəstəyəm. Düz eləyir alqışlayır. Niyə də niyə alqışlamasın? Mən də dəstəyəm onu. Kişilər bir qadını görəndə suyu süzülə-süzülə yanında başına pərvanə ola bilir. Nə oldu? Onda ciciyidir Türkan. Onda yaxşıydı. Bir kişi qadını hansı halda nikaha aparır, rəsmi nikaha? Hansı halda? Siz mənə üzünüzü tutub mənə niyə baxırsınız ki? Qabağımda siz oturmusunuz. Mənim həyatımda bir dənə rəsmi nikah var, övladımda nikahdandır. Şükür, əlhəmdülillah. Qardaş, xayiş eləm istiqamətimi dəyişdir. Müdafiəçisi sənsən. Mən dur. Hə. İstiqaməti dəyişdir. Yox, mən ümumiyyətlə danışıram, siz də orada oturmusunuz, onda siz yerinizi dəyişin. Yox, yox, mən normalidir. Hə, tamam, onda mən də belə baxıram. Mən belə baxıb danışmayacağım ki, cəmaata. Ay cəmaat, bilirsiniz necədir? Qadına verilən, qadın alqışlayır. Yox, mən belə danışıram, mən belə çönəndə çerez güzgü yenə sizi görürəm. Mənə görməlisiniz, qadına alqışlayır, qadına rəf eləyir, heç nə eləmir. Baxın, bir kişi, mən bundan belə danışmayacağım, mənə sifariş verməsin. Gəlsin, zəhmət çəksin, telefona qoşulsun efirə. Mən belə danışmayacağım. Kız oturub burada sifariş verir, oğlan oradan sifariş verir. Deməli, gəlir başına dolanır, pərvanə olur. Heç kəs dolanmır, bu gedib görüb onların adam adamı, bir kişi bir qadını hansı halda rəsmən nigaha aparır? Halalı bilir, qeyrəti bilir, namusu bilir, arı bilir, halal biləndən sonra aparır rəsmi imza atmağa. Gözəl qardaşım, gəlin unutmayaq ki dostlar. İndi nə oldu? Rəsmi nikahı aparanda Türkan bomba qızıydı. İndi mən ona görə utanıram, mən ailə quracam. Onun nikahı Zamiq aparmayıb. Türkan Teymura acıq vermək üçün. Zorla aparmışam, Zamiq gedirdi. Niyə gedirdi? Dəlidir, niyə gedir? Onu özü dedi ki, dəlidir. Dedi Zamiq nə vaxt boşandı? Zamiqlə kim? Zamiq verir məhkəməyə, siz vermirsiniz. Zar mənim, çox xahiş eləyəm, qoy bu məvzunu mən açıqlayım. Mənə bir dənə də görüm Zamiqlə niyə boşandı? Niyə evlənmişdim? Siz danışırsınız. Mən Zamiqlə, onu qoy bir dənə açıqlayım da. Mən Zamiqlə, mən Zamiqi tanıyırdım. Və Teymura dedim ki, sən evə gəlməsən, mən gedəcəm, zaksa düşəcəm. Madinən, gəlmirsənsə də mən gedim zaksa düşüm. Bu da gəlmədi, mən də getdim, zaksa düşdüm. Və bu ərəfədə Teymur evə gəldi, getdi. Teymur bu ərəfədə gəldi, getdi evə ki, mən alimenti geri götürüm, birinci uşağın alimentini geri götürüm. Orasın bilir, orasın bayaq danışdın. Orasın başa düşdü.
verin, zəhmət olmasa. Mən də öz fikrimi bildirmək istəyirəm. Sual yaranır da, məndə bir sual yaranır ki, sən Zamiki hardan tapmışsın? Verməyin o sualı, indi də bu çətinliyə. Mən hardan tapmışım, qoyun açıqlayım da. Daha açıqlayım, mən sualıma cavab versin. Hanım, sonra ötürəcəm sizi. Tamam, gözlüğüm reklamlardan ya, hemen sonra buradayım. Alo. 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 Zamiq bəydir. Bəli, bəli. Zamiq bəy. Türkan bəli. Xanımla rəsmi nigaha girdiniz. Bəli. Səbəb nə idi? Məs birdən-birə heç tanımadığınız bir adamla, çünki Türkan xanım deyir ki, 2022-ci ildə ondan tanış olmuşsunuz və rəsmi nigaha girmisiniz. Elə tanış olduğunuz ərəfədə də. Doğrudanmı belə olub? Heç tanımadığın bir adamla, qardaş, sən niyə rəsmi nigaha girdin ki? Axı sənin də gələcəyin var idi. Məsələn, əgər Türkanı ya gərək sevməliydin ki, ondan rəsmi nikaha girəsən, ya da ki, ümumiyyətlə, hansı məqsədlə, məqsəd nə idi? Çünki Türkan deyir ki, məqsəd mən acıqla Zamiqə getdim rəsmərə. Onun fikirlərini bilənmərəm, amma mən həqiqətən yəni, ailəmlə yəni, bunu istədi, yəni, evləndik, yəni, biz bir çox yox, bir həftə mi, nə mi, yəni, o müddətdə yəni, bir arada olduq. Yəni, fazla bir arada olma, ondan sonra da yəni, qanunən də dedilər ki, bir ildən sonra boşana bilərsiniz. Bir ildən qabaq da olurdu boşanmaq, amma mənim Azərbaycanda onda maddi durumum olmadığı üçün, o pulu ödəyəməyəcəm üçün məcburən bir il gözlədik, bir ildən sonra boşandım. Təxminən siz nə vaxtdan tanışıydınız Türkanla? Elə o evlənmədən bir ay zad qabaq, bir ay, iki ay qabaq. Sən onda belə çıxır ki, Türkanı sevdin, ailə qurdun da ondan? Bəli, bəli. Aha, bir saniyə. Yəni mənlik, yəni mənlik o uşaq məsələsini, yəni mənlik deyil, yəni o uşaq onu mən bilirəm, deyil. Onu mən bilirəm, zaten Türkan da onu deyir ki, o sənin övladın deyil. Bunu o, zaten söylüyor bəli. O, o demir ki, o sənin övladındır. Sadəcə olaraq, bir ayın içərisində sevgi oldu, sonra bir həftə içərisində sevgi bitdi mi? Mən özü bitirdi, yəni olmayan bir şeydən, yəni mən qapıma, evimə polis çağırdı ki, məsəl üçün, bu mənə bir gün səhər-səhər dedi ki, mən evə gedəcəm, şəhərə gedəcəm, biz kənddə yaşırdıq orada Azərbaycanda. Mən də dedim, olmaz, əlimdə sumkası vardı, sumkasını aldım. Mən onun evlərinə getməmişəm. Bir saniyə gözləyəm. Sumkasını aldım, qapıya beləcənə fırlatdım evin içinə, ondan sonra çıxdım, getdim çayçıya. Evə gələndə anam şey elədi ki, evə polis gəldi. Polisə də zəng eləyib, deyibdi ki, məni döyürlər, mənə şiddət uyğuluyurlar, məni qapının üzümə çıxdırlar. Babanın örgətməsindən, özündən sözlər qoşub danışmada, biz bir arada qalmışıq. Mən sizə getmişəm heç. Danışım Zahar bəy. Buyur. Polisin örgətməsi, polis də orada deyir ki, bazı deyir, sən necə deyir, yəni, bunlar döyürlər, tamam deyir, döyürlər və sən də telefonla gəzir, qapının üstünə bağlıdır, qapının üzümüzü açansan, sən necə olur bu? Ondan sonra da qutarır. Sən Zahar müəllim ayrı şeyə sual Türkan, icazə verin, xayiş eləm. Sənə demir ki, Türkan, Türkan icazə ver, lütfən. Zamiq, sən bu xanımı doğrudan sevmişdin mi? Bəli. Bu xanım sənlə evli olduğu müddət ərzində təxminən nigahınızdan neçə gün sonra çıxdı, getdi? Dediyim gibi də təxmini bilməm, yəni çox yox, yəni bir həftə ya ailə həyatımız oldu və ya da olmaq. Aha. Çünki şizofrenin biri deyib, yəni mən davam etdirəməz bunu. Yəni, artıq rəsmən ayrıldınız və nöqtəni qoydunuz. Bəli, bəli. Yəni, peşman oldu mu bu xanımla evlənməyinə, belə, həyatına bax, belə bir möhür vuruldu ki, adam evli olub da? Neçə yaşın var sənə, Zamiq? Onun heç aidiyyatı yox deyib verişirdi. Neçə yaşın var, maraqlıdır? Zarım, mən lazım deyil yaşım.
Çok gençti belki ona göre. Zəmiq, siz söhbətinizdə şizofren ifadəsi istifadə etdiniz. Şizofren özü biz barəsində deyirsiniz ya Türkan xanım barəsində? Türkan barəsində. Türkan barəsində. Burada həkimlərimiz əyləşib, psixologumuz əyləşib. Şizofren bilirsiniz nədir? Bəli. Aha. Çox yaxşı bilirəm. Türkan neynirdi ki, şizofren adlandırırsınız Türkanı? Çünki beynində səhnələr qurur, o səhnələrə görə də o həyatı yaşayır. Ay yaşa. Mən də onun burada fərqinə varmışam. Beynində səhnələr qurur. Türkan xanım deyir ki, mənim Zamiqlə olan nikahım sənət üzərindədir. Siz telefonda deyirsiniz ki, ailə həyatımız olub. Türkan xanım yalan deyir ya siz? Yo, deyir 5-6 günlük bir... Boynunu aldı, mən sizə getməmişəm axı. Niyə mamanın öyrətməsinə? Burada etiraf elədə, mən sizə getməmişəm axı. Ay Türkan. Xahiş edirəm danışmasınlar. Deyirsən ki, sənlə evlənib, evinə də aparmır. Danışmır, sən də düşünürsən ki, buna inanmaq. Onda suala cavab ver. Zamiq, suala cavab ver. Evliliyimiz sənət üzərindədir Türkanın dediyi kimi, yoxsa doğrudan da ailə həyatımız olub? Bir həftə də, bir gün də, bir saat də olsa belə olubmu ər-arvadlı münasibəti? Bəli. Bəli. Yaxınlıq olub. Çox sağ ol. Zamiq, yalan danışma, 10 milyon adam bura baxır. Yalan danışma. Ay Türkan. Sən deyirsən ki, adam sənlə evlənib, aparmır başqa evə, yalan danışma. Mən sizə getmişəm. Və biz də buna inanaq. Zahir bəy. Niyə? Mən Zamiqin sözünə də inanmıram. Evlənsin ki. Mən Zamiqin sözünə inanmıram. Nəyə görə? Əgər bu insan onunla ailə həyatı 5 günlükdə olsa, 1 günlükdə olsa qursaydı, bu qız bura çıxmaz idi. Niyə? Ona görə ki, bircə dəqiqədə deyirəm də izah eləyirəm. İndi bilmirik, indi biz bilmirik ki, bunların yaşayış həyatının tərzini. Aydındır. Nə buna, nə ona. Sən 20 nömrəli məktəbin yanında kirayədə qalmışsan. Zahir müəllim qoymadı bağlamağa mənim. Harada 20 nömrəli? Bakıda. Yox. Qalmamışsan. Aydındır. Zamiq. Mən təşəkkür edirəm zənginizə görə, minnətdaram. Zamiq burada o Nipriçom deyir. Amma Ruslar... o şəhəri mənə ata bilməz də, yəni Zahir müəllimə də lazım deyil ki, gərəkli deyil ki, mən sizə getdim, getmədim. Bəli. Sadəcə 10 milyon adam bura baxır. Mən bilirəm ki, mən səndən Zaksa düşdüyümə görə və Teymura istəyib çıxdığıma görə səndən Zaksdan, Teymurdan istəyib, Teymurdan uşaq dünyaya gətirdiyimə görə səndən Zaksdan çıxdığıma görə sən bu biabırçılıq adını, damğasını mənim üzərimə vurmaq istəyirsən. Amma səhv eləyirsən. Türkan, sən səhv eləmisən də. Sən bir insanın hissi ilə oynamısan da. Zamiq nə desə az deyilmi? Yəni, bir insanın həyatı ilə oynamaq deyilmi? Yəni, mən istəmirəm, bizə baxan tamaşaçılar elə bilsin ki, mən onlara getmişəm. Sənin bugün ora getməyindən də böyük. Sənin, sənin. Zamiq niyə evlənsin ki? Yox, sənin bugün, Türkan. Ora getməyindən də ziyadə olan böyük günahın bir insanın hissi ilə oynamağın olur. Hissi ilə oynamaq deyil, reklam arası mən adını bilmirəm. O xanıma dedim, danışdım, zəhmət olmasa özü desin də. Xahiş edirəm deyin. Zahir bəy, xanım elə eyni şeyləri deyir ki, mən Zamiq var idi. Təbii ki, mən onu bilirəm, ay qızım, mən onu bilirəm. Zahir bəy, Zamiqlə sevgili idilər, nigaha qədər danışdılar ki, biz ucə nigaha girək. Sevgili oflar evlilik qərarı veriblər. Adam gedib Teymura deyib ki, gəlirsənsə gəl, gəlmirsənsə mən bununla evlənirəm. Deməli bu hisslə oynayıb da. Getdi evləndi. Və deyir ki, evləndik biz ayrı-ayrı getdi evlərdə yaşadıq. Düşünür ki, biz də buna inanaq. Getdi ayrı-ayrı evlərdə yaşadıq. Zamiq onda niyə evlənmişdi? Sonra da Teymur gəldi, getdi, gəldi, getdi. Onda belə çıxır ki, mən Zamiqlə qarışanda uşaq Zamiqdən. Onda ay Zamiq, gəldi, analiz elətdirək, görək uşaq səndəndir. Bizim uşaqdan söhbət getmir hal-hazırda. Uşaqdan söhbət getmir. Yalan danışır. Sizin məqsədinizi başa düşdük ki, siz acıq verirsiniz. Yox, qoy, axırını desin. Bəs Zamiq niyə evlənsin sizdən? Onun məqsədi nədir? Xahiş edirəm desin. Zamiq sevib, evlənib. Və peşman olubdur. Bəli. Çünki görüb ki, bu adamın oyununa gəlibdir. Xanım da gedibdir Teymurla münasibət yaşayır. Çünki bu bir oyunuydu da Türkan. Oyunuydu ona görə ki, sən Teymuru qıcıqlandırmaqdan ötürü Zamiqdən istifadə eləmsən. Bəli. Elə deyil, elə deyil. İndi bu yerdə mənim Zahir qardaşım məni qınamasın ki, Gülnar xanım Türkanı niyə müdafiə eləmir? Mən Türkanı ona görə müdafiə eləmirəm ki, Türkan birinci oynayıb Teymurla. Türkan ikinci oynayıb Zamiqlə. Ağlı o qədər kəsib də. İndi də bir ilə oynamağa çalışır, amma alınmır. Yəni, qadındır, tək qalmış insandır, ata yanında yox, ana yanında yox, qardaş yox, bacı yox, əmi yox, dayı yox, xala yox, kimsə yox yanında, ağıl verəni yox. Fikirləşib ki, mən görürsən çıxış yolunu necə eləyərdim. Aa, gedin bunu qıcıqlandır, bunu eləyərdim. Mən burada onlarla
sıranı kızlara göstərə bilərəm ki, eyni durumdadır, amma heç kəs küçədən gedib taksist dediyinə onlarla sırayla, girmir. Mən də sizə 10 dənə barmaq göstərəcəm. Mən də Zaur Başəliyev olaram sizə 10 dənə barmaq göstərərəm ki, heç birisi bir boyda deyil. Əzizim, Aygünlər xanım, sənin qəhrəmanın sevgili olub evlənib. Sənin qəhrəmanın burada bizə deyir ki, bax qardaş, gəl başa. Mənim bir qəhrəmanım var, o da evdədir. Aysel. Bu studiyamıza gəlmiş bir insandır. Türkandır. Bu Teymurun qəhrəmanıdır. Bu balalarının qəhrəmanıdır. Türkan. Bu anasının qəhrəmanıdır. Mənim yox. Mənim Türkan, bir qəhrəmanım. Türkan hal-hazırda sizə də, mənə də, milyonlarla insana da deyir ki, mən Zamiqi taksist kimi tanımışam. Hada? Zamiq qoşulur efirə 10 milyon əhaliyə deyir ki, mən ondan sevgili olmuşam. Və ona yo, olur. Sevmişəm, sevgili olmuşam demədi. Dedi, Aydan xanım da olub da, sevgili də olub. Nicat qərarına qədər gəliblər. Dedi, mən onu sevdim. Bunu, mən ondan soruşdum ki, mən demədim sevgili olmuşuz. Görün nə dedi o? Dedi ki, mən onu sevdim. Bir ay qabaq biz bir-birimizi tanıdıq, sevdim, qərar verdim ki, evlənim. Bəli. Amma Zamiq o qədər baş dərk eləməmişdi ki, Türkan onu oyuna çəkibdi. Yaxşı. Demək ki, ümidləndirib də. Demək ki, ümidləndirib. Bəli. Demək ki, ona... Yox. Yaxşı. Sevgi bu yerdə, icazə verir, icazə verir. Bu yerdə mən demək istəyirəm. Zamiq inandı. Zamiq inandı. Demək ki, Türkan hansısa münasibətə daxil olub ki, Zamiqi ümidə salıb. Amma Türkan xanım bizə çıxır qabağımıza deyir ki, iki dəfə sual verirəm. Türkan, qızım, Zamiqi hardan tapdın? Deyir Gülnar xanım, taksi sürücüsü. Ay Gülnar xanım, indi mən bir şey söyləyim. Ay Türkan, ay Türkan. Taksidən tanıdım, ümid verdim, bəli. Bəs, ay Türkan, biz də verdim. Ay balam, bir şey deyim sizə. Sizin taksidə istəsən parkdaşın ki, sənə görə gərgi yoxdur. Acıq vermək üçün ümid verdim Zamiqi. Ay, sən ikili oyun oynamışam da. Mən nə deyirəm? Mən oynamışam, ikili oynamışam. Teymura acıq vermək üçün oynamışam. Deyir də, bəs bu adam bu ATV-nin o darvazası var, iki dənə belə açılır gedir. Oradan girəndən onu deyə-deyə gəlir ki, mən Zamiqlə ona görə evləndim ki, Teymura acıq verirdim. Mən elan eləyib, yazıb yapsın, sırasına gəlir bu. Deyir də bu. Yox, bizə də yalan bilmiş, bir dəqiqə. 15.00'da bu veriliş başlayıb, saat 6-ya qalıb 10 dəqiqə. 4-cü, 5-ci blokdur ki, bu xanım bizə deyir ki, yox, heç nə olmayıb, heç nə olmayıb, heç nə olmayıb. Mən Teymura acıq vermək üçün. Axı bunun nə adiyyəti var? Bu mövzunun bir... Bu mövzu. Bu mövzu. Baxın, bizim... Yox, ey. Yox, ey. Onu bilmək ona görə... Baxın, gəlin, aydın danışaq, ey. Onu bilmək o zaman bizə vacib olar ki, biz dəqiqləşdirək görək Zamiqin mi övladıdır yoxsa yox. Zamiqin övladı olmadığını özü etiraf eləyir, Zamiq da oradan deyir mənim deyir. Və biz o zaman, onlar mən deyim ki, onlar mən fikirim, mən müdafiə eləmirəm. Mən müdafiə eləmirəm. Müdafiə etdiyin Türkan, niyə maskasını çıxartmış? Sən Allah, mənim dilimi göd eləmə də, çıxart bu maskanı da. Səhv deyirəm, səhv deyirəm, bütün etkir boyu. Var məllim. Efir boyu Zaur bəy sənin tərəfindədir. Görürsən ki, sənin tərəfini saxlayır. Zaur müəllim mənim dalımda durur. İndi deyirsə ki, mənim dilimi gödək eləmə. Aç. Aç da. Mən Zaur bəy icazəsi ilə açmaq istəyirəm. Aç. Aç. Aç da. Yox. Sözü ilə yox. Zaur bəy, açıram içindən tam gəlirsə aç. Tək mənim təkidimlə və ya xayişimlə... O söz dediniz ki, dilimi gödək etmə, aç, mən o sözə görə açmaq istəyirəm. Bəs Teymuru gözləyirdin? Tamam, bu məndən... Bəs Teymuru gözləyirdin? Rica eləyirəm də. Bəs Teymuru gözləyirdin? Mən Zahar bəyə hörmət eləyirəm. Zahar bəy dedi ki, 10 milyon əhəlinin qarşısında Zahar bəyə mənim tərəf durur və mənə deyir ki, mənim dilimi gödək eləmə, necə açmıyım? Baxın, biz... Bəs Teymuru gözləyirdin? Xoşbəxt ailə tablosu demədi, nə olar, lütfən. Xayiş eləm, qaytarım. O dedi ki... Xayiş eləm, Ceyran xanım. Xeyr. Xayiş eləm, qaytarım, mikrofonu verin ora. Burada... Mutlu ailə tablosu, düz deyir, Gülcan. Mutlu ailə tablosu. Mutlu ailə tablosu. Qarxan dem tablosu, ailə tablosu. Dedi ki, burada o xoşbəxt ailə tablosu ki, yaranacaq, ha. Və lazım deyil. Yaranacaq, ha. Və sənə deyil. Görün ki, olaraq. Dedi, Zahar müəllim. Zahar müəllim, dedi. Mən dedi, üzüm ağ olanda çıxardacaq. Teymurun yanında üzüm ağ olanda. Xoşbəxt ailə tablosu. Yaxşı, Teymuru gözləsi olmadı. Teymuru gözləyirik, niyə gözləmirik ki? Açmırı. Biz dirənmişik ki, aç üzünü. O mənə yenə deyir ki, mən Teymuru gözləyirəm. Açma.
Yox, yəni söhbət ondan gedir ki, bu qız başından bəri dediyi şeylərin hamısının müzakirəsi gedir burada. Axı bu hər şey deyibdi. Türkan bura başqa səbəbdən gəlibdi. Burada bilmirəm nədir, özünü istəyirəm açıqlasın axırına qədər. Biz də yanındayıq. Hətta dünən Türkan belə... biz sənlə dünən idi danışanda. Hamını sırağa götürmək lazımdı. Hə? Nəylə bağlı? İlk dəfə danışağımız. Nə qədər vaxt? İlk danışdığımız sırağa günüdür, yoxsa dünən idi? Yox, yox, sırağa gün. Yox, yox, efirdə. Sırağa gün olmalı. Sırağa günüdür. Başlayanda səndən başladıq, danışdıq da. Bəli. Danışanda mən ona dedim ki, sən böyük bir oyun oynamısan, səhv eləmisən, insan hissi ilə qırmısan dedin, bəli. İnsan hissi ilə oynamısan, Zamiqin hissiyatı ilə oynamısan, səhv eləmisən. Hisslərlə oynadın, düzdür. Mən də səhvimi başa düşdüm, amma Teymur istədiyimə görə eləmişəm də, neyniyim? Amma istəmirəm, yox indi istəmirəm, çünki bu qədər gəlib çıxmışam da. Hörmətli efir qabağında əyləşən xanımlar, qızlar, mən sizdən xahiş eləyirəm. Bu veriliş, bu mesajı ötürmür. Bu yaxşı şey deyil. Bir oğlana acıq vermək üçün başqa oğlanla nigaha girməyin. Uduzan siz olasınız. Böyük günahdır, böyük günahdır. Hayır, ən azından. Bu mesajı ötürmək günah lazım deyil topluma. Acıq verdim, yaxşı elədim. Əzizim, bu studiyada danışılanlar kiməsə nümunə deyil və ya bu studiyada oturub taleyini danışan insanlar da etalon deyirlər. Bu studiyada yani, çox məqamlar baş verib ki, nümunə olub. Yox, yəni demək istəyirəm ki, biz burada danışmaqlarımızı kiməsə nümunə olaraq göndərmirik ki, bundan etalondur, bundan nümunə götürün. Məsələni çözməyə çalışırıq. Bura bir düyün gəlir, başlayırıq aşmağa da. Bir tərəfindən sən tutursan, bir tərəfindən mən, bir tərəfindən... Zaman sizin hamı fikrə düşür ki, mən acıq verirəm falan ki, alo, gedim nigaha girim. Çox elə belə. Alo. Alo, Zamiq bəy, buyurun. Bəli. Baxın, siz bayaqları tanımıram kimdir, dedilər ki, yəni başqa məqsədlə gəlib ora. Yəni bir şey də var ki, yəni o orada onu düz deyir ki, yəni o həqiqətən istəyir ki, o uşaq Teymurun adına keçsin. Siz Teymuru tapın, siz məni boş verin. Səni bıraxdıq, indi Teymuru tutacaq. Amma düz danış da, Zamiq, mən sizə getməmişəm axı. Sadəcə zəkiz kağız üzərində ailə qurmuşuq. Onun ora çıxmağını, onun ora çıxmağının bir dənə həqiqətən o səbəbi. Bax mən burdayam, qulaq as da, bir dəqiqə söz deyirəm. Mən adını almasını istəyir. Sən sakit dur, sən sakit dur. Sən sakit dur, sən sakit dur orada. Sən sakit dur. Zamiq buyur, buyur de. Zamiq deyir. Yəni o həqiqətən də o həqiqətən də onu istəyir ki, Teymur ora efirə gəlsin, DNA testini nə eləyirsə eləsin, o uşaq onundur. O başqa bir məqsədlə çıxmayıb ora. Onu deyə bilərəm. Siz uşağın sənətini düzəltdirməyə çıxmışam. Mən sənin adından çıxsın istəyirəm. Sən nə danışırsan? Burada hamı mənə deyir ki, burada hamı deyir. Burada deyirlər ki, uşaq Zamiqdəndir. Sən deyirsən ki, bizə gedibsən sən. Mən sizə getmişəm. Uşaq səndəndir. Uşağım, sən sakit dur. Sən sakit dur. Baxın, ay cəmat qulaq asın. O uşaq həqiqətən məndən deyil. Aydındır, aydındır. Biz bunu biliriz, Zamiq. Çox sağ olun. Zənginizə görə təşəkkür edirəm. Biz gedəcəyik Gəncəyə DNT testinə. Teymurun yanına. Sən də gələcəksən. Çox sağ olun, Zahir müəllim. Sən sağ ol. Sən də gələcəksən. Maskanı açıb açmamaq hissinsə özünə buraxıram. Burada kimsə səni məcbur eləyə bilməz ki, maskanı çıxardasan və ya maskalı maskasız oturasan. Özünü hazır bilirsənsə çıxart, hazır bilmirsənsə çıxartma.